hissəsi ilə bəli, sənə qanunsuz saxlama haqqında barədə ittiham edilir. Birinci halda 14 iyul 1993-cü tarixində vaxtı ilə mənim köməkçilərim işləmir. Burada üzrə könüllü olaraq insanın hissəsindən ödülən başını gedirdi Nərmanov praktikində və üzrə istəyən Moskva praktikində Nərmanov rayonu tərəfində saxlandı. Silahlar götürülmüş, avtomat silahlar. Və sonradan mən dən gələdim, var bu mənə dən gələdim, bu müdür vəziyyətində də olduğunu görürüm. Və bunlarda dəşli qayıt gəncələrində, sonra gəncələr qayılında da həm silahlar olub. Sonradan məsələ çatdı, mən Heydərə gəldim. Gecə gündü, özə komandan sağlıqı gördüm, silahlı gəldim, gündü. Bir gün səhərsiz gün keçdi, Vardı Murdoğlu'na mən Milli Məclisdə görüşdüm. Bir də danışmışam Sabir Əmrarovla. Qaçarovla. O kimdi? Sabir Əmrarov bir də hərbi polis vardı. İndiyyətən bu rəv olunur ki, hədə bilmirəm. Hərbi polis yerə çıxdı. Ondan sonra, bir ayda 10 gündən sonra, təxminən bu qədər keçdi. Həmin silahlar, mən o qaytarovla hərbi polisə, hərbi silah, hərbi polis təzədən həmin uşaqlara, həmin köməklərlə atılmazsa. Onu deyir, həm başqasını deyir, amma bunlar qaytarılandan sonra verilmir. Bunun üçün də şeydə heç bir lazım olmayan halda, deyir ki, ki, rayonun ya başqa yerə getirdi, silah çözdürür. 16-da ki, bu avqusta, mən silah qaytarılır. Hərdə bu qədər, tabi əmrə qaytarılır. Yəqin yadında da, 29 iyulda mənə başnazirin hərbi sənaye kompleksi üzrə müavinin vəzifəsi təhrif oldu və o təhrifdə mən imtina edəndən sonra mənim faaliyyətim qara günlərə başladı. Və qısa bir 15 gündən sonra, belə 15 gün müddətində məhkəmə istintaq olmadan, məhkəmə keçirilmədən ən yüksək səviyyədə mən faaliyyət saxtına qarşılmağa başladım. Parlamentdə də yığılmışdı. Nədədir? Bu da parlamenti görmədəmi, üç dənə orada çoxdur. Bir gün başladılar, mənə iddiam edirlər. Həmin yerdə də o dövrdə həm Ağadır Sovetin sədri, həm də prezident səlahiyyətlərində icra edirlərdi, hansı ki, 15 gün qabaq məni müsbət mənada xarakterizə edib, həmin vəzifəyə təqdim edəmişdi. Qaldı mənə xain, saxın, Sonra da ki, başqa alacağım tək qramsızı, mən əsəblərimi dözdüm. Və mən çalabım deyim. Yəqin ki, onun çoxları bilir, lazım olsun, bu kasetlərə. Mən onun cavabını Bu adam da qabul edəmiş, bu cavabı verir. Mən o cavabı verir, yarım saat sonra mən o Ağzaydı qalanlığının maşını yığışdırdım. Bəli, Orada həm maşın yığışdırılandı, mən nə 14-də iyulda ki, maşından silah götürmüşdü, bir dənə götürdüm, mən bu maşın qoldum. Və 16-da da mən, Arlan Şişəkdə, rəhmətli Məmməd Əsədov imzası ilə, mənə verilən haqq silahı var. Və o qəlidə bir kəmər gətirmişdən, həm də kabrı ilə, plastik kəmərcə qaradı. Onun üçün də onun icadı silahı da kabrı oldu. Mən də onu həmişə parlamentə güləndə açıb maşına qoyurdum və yaxud da maşına olmayan da verilir burada növbətçi bilisiyyə. Keçirdim səhəri. Və mən çaldı görür maşını yığışdırıbdılar. Orada birinci protokol yazdı, orada silah var, atama silah var. Və mənim kobrum da yoxdur. Həm də silah da yoxdur, yerində də seçdim. Nədə mənim icazə çağırdı, rəhmətli Məmməd Əsədovun 91-ci sentriyədir. Oktyabrın 10-u ya 15-i, bax, o arada imzası ilə bulmaq. Ben burada da protokolda da yazdım, nə var ki, oldu onu. Ondan sonra akşam, indi bu sırada mən işlə tanış olan da gördüm. Akşam nədədən orada peyli oldu, FB, FBD, bizdə adətdə mənim qardaşlarımız da tutanda,
çıxandan bir ay sonra üç dəfə o əmin oğlanı almışdı. Üç dəfə yoxlama aparandan sonra üçüncü dəfə deyil, ona döşəyən ərazisindən ehtiyac çıxdı. Böyle harada, harada, gəlir Bakıda, bunu bir tərcih cizlətməyə yetaq edib. Şəhçi bizim evləndə dağın arası 100 metr. Və hamı da bütün respublikada bilir ki, mənim nə təmizliyilər. Ağlı olan adam, evdə, özdə, doğan döşəyən arasında rayon yerində evdə saxlayır. O qədər. Sonra da evdə deyil, pardon, kim tərəfdən o qədər oluyor? Bu bizə o deyil, güzel ərəcədən də şehir sandığı verilən kimi hamının beynində onu yapılmaq. Və mən də müdafiə naziri olduğuyla hamıya bir evdə paylaşmışam, bir ifadəni paylaşmışam. Böyle bir qərar verilmişam. Mən bunu da ümumiyyətlə mən həmin dövrdə də qərar verilmişam. Məhkəmədə də qərar verilmişam. Qalqı qoğulmuşam. Sabir Əhəm Rəhəm Rəhəm Sabir Əhəm Rəhəm mənə deyir ki, hər şey danışıldı. Əgər bu 14-də alındı, qeyri qanunu işlər, müdafiə daxil işlər mühafiq və hər polisin rəisi. İçində polkov. Bunun həmini təzədə niyə geri qaytar? Yox, geri qaytarından sonra həzərlər mən kiminsə xoşuna gəlməmişəm sənə dərd edirlər, kiminsə üzünə av olmuşam, ondan sonra dedilər, yaxşı, bunu avlar, bunu tutar və mən o qədər təzik edərlər ki, mənim bu kömək istəyirəm biri, mən o qədər gəncəl uşaqları edir ki, mənim adı siyasi idman usul, bunu öldürürlər. İstintak vaxtı öldürür. 93 yıl seçildi, ağırlık kaldırma kadar idman usul. O birisinin de dün yaklaşı ne istiyorlar bunlarda? Çünkü onlar benim bütün hayatımı bilir. Ne soruşturdular, ne cehmen, ne komisya soruşturdular ya neyse de bunlar olmuyor. Bu kafaları görebilirler de Allah'ın peşmenin Allah'ın su sabah tutkası oldu. Bunun başında meşgul olmadı. Ondan sonra onların şu zilini şüphe ediyor. Benden kimse var. Ha vaxt oldu, pardon. Mənim silahım əvvəla icazə çaldı. İkinci silahı, ikinci özüdür. Üçüncüsü də nəzərlər birinci aktarı sonra, yəni o ikinci tutulmuşlar, səhətli tədək hədək ki, hər başları bu şırlar düşünə bilmirlər, başa, baş polis arasında gedirək ki. Ondan sonra orada yazılmaqda ifadəni evdə maşında nə evdə oldu, nə evdə avtomat olur, həmin ki, alınıb qaytarılan, ola bilsin ki, alınan qaytarılanlar, alınıbdır, ailesi qaytarılıbdır, başqası. Ama indi Sabir Əmrah Oqtay, bu arıq növrünü düzgürdü. Bu rəsmi olan rəsmi adamlar deyil. Mən özəm bir üçün bir növrünü düzgürdüm, tam bir mənli bir adam, mən dəfələrlə öz yerimdir. Axtarış edirlər, öz Azərbaycana silah sürsat, mən gəlmiş. Mən bir növrünü gəlçilir adamdır. Mən öz dəstəmi yaratmamışam, heç bu. Və birinci seçimdə heç bir deməsi mən silahlı dəstəm olur. Mən silahlı qövbələr yaradım ki, Azərbaycanı müdafiə eləsin. Və ona görə də mən bu axırıcı qədər dəqiqləşdirək, tam edirik. Qazi gibi müvafiq icazə olmadan, Qırqalada vəziyyət edilən Qazabak şəhərində oldu silahları, döyüşsü sonlarında, tam bir silahlar əldə edib saxalır və istifadə etmək üçün özür ki, mən dedim, 14-də ki, alınmışdı. İyunlar nəsə alınmışdı? Yani, avtomat. Bir avtomat. Sonra mən yox, o demə, üstə nədir? Orada indi dəqiqdən bir maşına avtomat idi. Bir də maşının bardaçokunda, ona şey, magazinlər idi, sandıqçalar idi. Sandıqçalar. Bir də ki, mənim şəxsi, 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 icazəli, sizə icazəli olan tabanca o tabancada, ona sizə deyirsiniz ki, icazə verilmiş təzmin bu avtomatları bəs. Avtomatlar deməli o ki, sonradan ki qaytarıldı. Hələ qaytarılmamış. Hə, qaytarılmamışlar, mən onda icazə çalırlar. Ancaq mən müdafiə naziri o arada zaman demişdim. Özüm icazə vermişdiniz ki, mən şu avtomat. Bəli, mən deyirsiniz. Sizə sağlamam. Bu avtomatları siz vermişdiniz mi mühafizəçilərə? Həmin dövrdə, hə. O mühafizə şirəsinin ştatlı işçiləridir, yoxsa ştatdan kənar mı? Əvvəl ştatlıydı. Siz artıq işlər çıxanlarından sonra avtomatlar gəlir onlarda qalırdı mı? Bəli, qalırdı. Bəs nə üçün onda təhvil vermədiniz avtomatlara? İndi vermədilər, həm də o dövrdə müdafiə nazirinin təzə rəhbərliyi onu tələb eləmədi. Şəhərdə də gəcəb edəcək, bu amma ondan sonra ki, 14-də bir yurdaş alır. Ondan sonra 14-də onları götürürlər. Hər polisə dəvri verirlər. Hər polisə yenidə sizə qaytarır. Yox, birisi də dəvri verirlər. Mədə, milli məclisdə görmüşdüm. Barış Novruz
Ətəzə nadir bəndi. Belə, bir şəhərdə belə deyilsin. Hansı tarixdə? Təxminən o ki, 14-də alındı, yılın 14-də. 16-27-sindir. Dediniz ki, və sıraları alabərdə qalışdır. Özün vəziyyətlərdərdir. Sonra dedi ki, deyələm qaytaralım. Dedim, orada deyin ki, sənət dəşlərin qaytaralım. Dedim, mən deyəm, mən danışarım Sabir Əmrəhovla, o kanalda. Ondan iki gün sonra Sabir Əmrəhov özü mənə qədər zəng gəldi ki, oradan almışam, uşaqları göndərir, rəsli silahlardır. Yəni, həmin silahları qaytarlar. İndi bu qaytarlar silahlar eyni ilə oradan o heç kanala gəldi. Yəni, deyil o silahları qaytarır. Bəs onda siz bilmədiniz mi ki, siz rəsmi qursa, hava cazı yoxdur. Yox, yəni, qalın salıqsın var. Bizim nədərdir, hürmətli sədik, hürmətli hakimi. Mən bilirdim, amma ki, bu daxil işlər malıdır və əlmi polis bunu həll edir, sonra qaytarır. Həmin dövrdə də gəzirməyən problemi bu deyil. Və ona görə ki, mənim yanıma düşdüm bu araşdırmaq. Bunu sizə sənətlə qaytarırlar, sənətsiz qaytarır. Sadəcə o, elə gəzir vəziyyətdir ki, o məndən ötürü problemi ötürü qaytarır ki, öndə ki, bir var ki, mən çıxməsəm tanışdığına hərbi, yəni o struktur, rəsmi üçün struktur olmayı başqa adamla təzərdən müxtəlif yollarına olaraq. Bir də var ki, daxil işlər naziri qaytarır bunu, hərbi polisə, hərbi polisə mənə zəng edir ki, uşaqlar gəlsin, aparsın. Amma mənim silahıma gəlir, belə mənim kimsə silah alır. Kimsə, mən həmişə adətim verir ki, bilməsə silahını siz gələndə, qalda polisə ya, polisə deyilsin, ya da maşınla gəlmişəmsə, maşın olsa, adı vardır, maşınla vurur. O halda nə oldu? Siz veriniz polisə? Xeyr, mən, deməli, açdığım qoydum başına. Siz kəmər qatışını, elastik, şey, pompur. Və onu da qoyub, barda çox. Maşın var. Uşaqlar yəni o silahlar alındı, onu da götürmüşlər. Bəli. Qaytarın onu da qaytardılar. Qəribə yox, o vaxt yox. 14-də yox. O axırıncı Ali Sovetin 16-cındakı Ali Sovetin qarşısında aldılar. 14-də mənim nə mənimizin başında olmamışım, nə silahım başında. Bəli. 14-də alınan silahlar, ancaq axtırma silahlar oldu. Çox mənim köməkçilərimin silahlar. Sonra qaytardılar. Bəli. Bəs o 16-cında nətər oldu? 16-cında ki, mən girdim Milli Məclisə. Mən milli məclisində bir başa yayıb gedirəm. Siz qoydunuz tamamcanı? Bəli, mən milli məclisində heç vaxt polisə veririz. Hə? Yox. Bak, bilirəm, maşın işi dayanmışdır, üzvü işlidir. Mən açdım. Hə, deyiriz maşını. O da o qədər da şöyle oldu ki, köməkçilərimdir. Girdim içəri, burada ki, bir başa da rey gedirəm. Nasıl olsun? Yəni işlədim, orada ki, Heydər Əlim mən aramda bu bilgilim yarandı. Sizə bir cürdə ələkçiyi duyurənlər, yataqlara cələ bir şeylərdir. Kim göstərək verir, bilmirəm. Ulan o maşını göstərir, orada mən heç onu nə gizlətməmişim, nə bir şey. Daxil işlər nadir edir. Bir daha mən nadir edir. Hərbi polisin arasında razılaşıb silahlar verir. Mən almaz icəmdən çıxırlar, bu razılaşmadan sonra tezədən bir ilham çöpü silahlar verir. Deməli, maşın gözündəndir, içində qaytarılan otomat silahlarla o cümdə sizin tamacada götürülür. Bəli. Sonradan deməli, Hüseyin, mən həm icazə çıxardım, aradan getdi. Həm də makar döndə oldu, sizə çıxdım. Sizdə makar mıydı? Məndə makar. Allah Allah, Allah Allah, sizə çıxdım. Sizə çıxdım. Maraqan mı sizə? Bu, mən maraqan mı qurdular ki? İmkan verir. Ara imkan verirlər ki, mən bütün iddiam dövründə, yəni istintak dövründə xahiş edirəm ki, Sabir nə olur doğrudan. Sabir Əmrə, şey, Vahid Nolunda Sabir Əmrə hazırlar, bizdə şaf var. Apar. Və mənim silahım mənə dedi, məndən də həm icazə çağırdı, həm kovur ümumiyyətlə iş yazdı, üçün kovur və sözə gəlməkdi. O da getdi. O heç kategoriya aldı. Kovur indi getdi. O əl ayaqsız. Kimsə dedim de geldi. Yani ben nari ki, köşkün nazirini kovurdu. İnşallah sana da atlararsın. Bəli. Çıxandı inşallah atlararsın. Ya xəşk, davranım. Allah elə üzül sizlər sizdən. Sizdən çox sabır aparan yox diye nəyə qalın gəlir. Seçmələ xoğlar verir. Bəli. Seçmələ xoğlar verir. Yox, qəribə basılı ki, həmin xoğlar ancaq orada ki, bir təhə makar yerləşirlər. O xoğlar seçim mümkündür. Ona görə gəlmək edirlər də gözə xoş olur. Bunu orduya qoysalar, insan olar. O pişikliyi ət alır. Ətli pişiyan. Yəni, qurtlar seçim girə bilməz axı. Yəni, bizdə nə var ki, dönüb dəməni də bilirlər, sonra öksür qaldırırlar.
nə qədər kəmbər seyir otlar var, məhz kasiblər var, üçü qaldırırlar, altından buzovu çıxardırlar, üzüldür, bu doğur, öküz buzovu doğur. Sonra deyirlər, işte beylər, ömrü görürlər, gedin, dikirlər. Bu nedir, hörmət, sədir hörmətli hakimlər. Məndən kimsə? Silah kötü bir. Hörmətli, sədir hörmətli hakimlər. Əlavə nədir ki, məhkəmə obyektin gedişini, onda ələkdən məhkəmənin gedişini qətiyyən qarşılıyordur və qoyulan məsələdə hüquqi qiymətini layiqli səviyyədə alırsın. Və bundan ötürü də mən keçən dəfə də məsələni yenə onun üstündə gəlirəm, geniş açıqlama vermədim. Ümumiyyətlə, heç bir maddədə ümumiyyətlə, amma o, var 88-1 talançılıq. Əlbəttə o mənə çox ağırdı, amma yenə də sizin sadəcə ki, bir yaxşı ifadə işlətdir. Mən də onu çox işlətdim ki, mən izəsindən asılı olmayaraq həqiqəti biz bilək. Mən onu çox işlətdim. Və mən razıyam. Dedi o, hansı şəkil istəyirsiniz? Qapalı, nə hər qanun, çərçəb tələb edir, mən onu razıyam. Allaha and olsun, mənə bəs bir dənədir burada vicdanlı adam olsa, bəs mənim danışırma iş için. Sonra hansı qərar qabul edəcəkdir, ötəyəm. Və bunun üçün də əlavər vicdanə qarşıladı ki, mən orada konkretlə çox bu iki üç nəfər şahit göstərəcəm və bəzi sənətlər onlar təmin olur. Onlarla sadəcə olaraq mən nə qədər həyatsız yalan danışıldı. Ki, mən bilirsiniz, qısasını yazıyasınız da, mən arkeolog öyrəm ki, bir dənə sümik baxmaq başladım, onun mübahisəsində ki, bilmiyonda baxanından oldu, kəllə yoxsa deyil. Mən ki, iki dördür məsələ. Mən bunu sübuta bacarmazdım. Allahın dostu şey aldım, olmaq, o faqqa aldım, olmaq, hələ. Ona görə də sizdən qarşımızdım. Ha, bax, məsələ, qapalı, amma bir xaricim var ki, o 88 kimi bir var, o təmiz tədqiq olunu tutarsın, bu qərarı sizdən alırsa. Ondan sonra 255-in, sonra 220-nin, ki, qarışmam. Çünki bu özü bir sistemdir. Yəni bu sistemə köklənirəmsə, bunu axıra kimi tutarıb, ondan sonra o birisinə keçirməliyik. Bəli, siz adaptikasınız, siz hökum sahibisiniz, hakimsiniz, mən 9 ildir təzikliyəm, təzik onda yox, mən nəsil başçısıyım. Anamın, bazılarının, bütün hamının problemi talayıb, bax, mən bu beynimdə onun hamısından da artığı anamız vətənin talayıb və ondan ötürü mənə vurulan nəşələr. Mən çox başlayıb bunu hansı şəkildə istəyirsiniz, amma bu 88 tam mənim imkanı bildiyim çərçivə daxilində araşdırılsın, ondan sonra birləşəcəsiniz. Yəni də o qapalı olandan sonra bir gün qapalı, bir gün açıq, bir gün qapalı, bir gün açıq. Marağı olan ki, açıqda iştirak etmək hüququ olan adamlar ondan əziyyət çəkmir. Yəni, belə deyəndə onda görüşü sizin ifadənin sənalarında qapalı uçası keçirəcəmiş və o ifadələrin əlavələ bütün şahitlərini qutarından sonra əgər iddiam haqqında onları bir məşanda həmin günü qapalı keçirək. Çünki bunlar ifadələrinin ifadə arasında gərək qapalı olsun. Əgər bu otomobil varsa, onda biz onlara ifadə edəcək. Bütün bu şahitlərimiz qutarandan sonra hələdə şahitlərimiz müzakirə edək, onlar kimi otomobil. Sizin deyəcəyiniz olanların tam haqqında var. Bəli. Sonlar bilən edəcəkdir, şahitlər var. Hansı ki, bu şahitlər. Yox, əlavə nəhər. Mən iqtidai istintar və məhkəm istintarının gedişində vermişəm bu xüsusatla əlavədə ki, filan-filan adam və bunlar da ifadələrdə oturubdu. Ancaq onu sonradan iddiam tərəfi ki, o iddiamnaməyə özünə eləmişdi və mən üçün daxilə qalmaqdır. Yəni, yenidən mən işə daxil olmayan və o vaxt iqtidai istintarında adını hallandırmadığım, danışdırılmasını tələblərdə etmədiyim adam yoxdur. Hamısı var. Hamısı var, amma gitti, atda oturuyordu, sen misin? Bir kişi bir nefer. Onu saklayarak atarlar. Ama
Amma kimlər indiriyorsa onlara sizdən məhvələ o bir günə çağırar, bir günə araşdıraq tutaraq, sonra keçir genel başlar. İndi bir dəqiq deyirəm, çünki bu məsələ əsas məqam budur ki, burada iki adam biri edirlər həsat edir. Hayır, bir dolara qaba gələcək. Yox, niyə deyirəm? Çünki oturmayıb. İkincisi də ədalət əliyin azalıb, əlinin həzərdir. Çünki orada məqam var. O məqamı o adam bilir, olucunu zikir. Nə o dövrdə Eldar Həsənov Respublika prokurorunun birinci müavini oğlu ola bunu danışdır dedi. Ondan sonra da onlar keçən dəfə onu danışdı, Həzərdən onu təkrar edəcəm ki, tamamilə aidiyyəti olan adamlar danışdı, gözdə məni də ittiham edirdilər. Bu məsələnin həm də Eldar Həsənovun gəlməsi 255-liyinin bəzi məqamları üçün çox lazımdır. Yedi xanımları o iddiamda oturan adamlardır, idəni olaraq. Cəhsinlər, özü də çıxıb alıb, tələbdən görə belə edir. Bizim siz o sizin hal məhkəmədə qısasını hükumət edən sonra iddiam tərəfində və şahidlərlə qulaqasa, sonra müdahalə edən bu şahidlərlə, sonra alınacaqlıdır. Yox, mənim o prosedur, sadəcə mən deyirəm ki, ilə keçsin. Bir də xahiş edirəm, həmin o dəlilər ailədə olduğundan ki, qaçırmağa cəhd olan mənim məqamımızda həqiqətən də olur. Ondan sonra ki, o Rus hərbçilərinin, aviatorların ailələrinin daşımada 4 dənə İl-76 təyara gəlmişdi. Mən onları saxladım. İkisi qaldı Azərbaycanın üçün orada. Həmin o ailə üzvləri oturubdu, oğlu, uşaq düzeydə. Aydınlandı, mən üçə icazə verdirəm. 10 milyon çəkilişi var. Moskvadan İvanovadan general leytenant gəlmişdi. O, özü müdafiə nazirliyiniz o vaxt təzizə təşkil olmuşmuş. O çəkiliş bunu çəkildi. Mən xahiş edirəm. Onu da həmin İran, İran axırı, İran əvvəlində aparılan çəkilişdi. Qamayə səhvəmi Seydara çəkildi olardı. Onlar da gəldi, burada baxırdı, göz edin. Onu mən xahiş edirəm, Səhvənin kimləri, haradan məclisdə olan o qeydə oldu. Hansı tariflərimiz? Mən bilim əlçilərin 5-i arasın ki, 5 mart nədən ödəməsə lazımdır? Bir günü 5-6 martdır. Amma əşar 6 mart, 90. Orada 92-ci. Orada mənim həm iqtihamda, həm də kimdə oturur. Gələcək, mənim 5-6-sı olan yazıda götürürük. 24-25 mart. Hansı yıl? 92. 92-24-25 mart. Deyirək ki, Məhdudlar qalıldı, prezident seçkisi qanunu seçkisindən yaradırdı. Ondan sonra 5-i may, 5-i may, 92, 92 və 14-ü, o ki, məhşud 14-ü var. May, Ayatı Təlimonun gəlməsi var, orada da mən etan demişim, mən bu müzikatlara ayda gələm ki, 14-ü var, 92-ci. Gəldim, sadəcə sənədlə göstərəcək, şimdən o qadın yedimiz cəmadələ də təqdir edəm ki, aynı. Mən əvvəlcədən danışmışam, yox yoxdan da var, bir sabah mühəndə verəcəyik, onlar normal aynalardan profesionallar profesionallar verəcəyik, getirəcəyik. Bu siz dediniz, o yaz, hazırlığı rahatlı, kimlərə yazı, video yazı. Açıq. Bu aynalardan. Təyərələr, nazirliklərə nazirliyim, çox aqqında olmalıdırlar. Müdafiə nazirliyim. Bəli, bəli. Çünki o müdafiə nazirliyin əməkdaşları çəkildi, çəkildi. Mən getmişdim, onlar həm orada İvanova göstərici üstlər gedəndə, hansı bəşkilər öyrədir. Təzəmin 4-cü ayda orada gəlcədə, o radiolar qaçıb, sanatı dağıdılıb, evlər dağıdılıb. Yaxıdırdı, tehniki. Səhvənlərindən xarşəyirəm, sizə daha öyrənim, sizə daha sarılayım. Biz 12 növ vacib edəcəyik bu yazı almaq üçün. Sizdə belə bir yazı qiymət var. Sərmanla dənəni göstərdir. Sizdə, mən məsələn, Rusiyada özünün studiyası var. Mən nə sənət bizdə də var. Var, sərmanla dənəni göstərdir. 2 növ vacib edəyək ki, bu yazı mühürəm. Siz onun sonra deyəsdər, Hüseyin Fəlmə, harada olan, yəni, din bura yazar. İlham Əlmə, o da sabah demə yazar. İlham Əlmə, İlham Əlmə, İlham Əlmə, Yəqin ki, bu məqbərdə 92-ci ildə, hansı aydır onda? 6-6-cı ayın sonu, 7-ci ayın əvvəli bu günlə dəqiqin haqqında da əsas olunur. Hansı aydır o vardır? 92-ci ildə. 92-ci ildə. Deməli, Gəncənin 4-cü ayındır o, yəni o əsas aydır onun Gəncənin. Bir tərəfi 4-cü ildə gedir, o bir tərəfi, o üçün bir də dəllər. Dəllər aydır o oldu. Ələrdə çıxan oldular, siz dediniz. Bəli, bəli. Həm növcə
çəkişin bir hissəsi gələcəyin 4-cü ayda onu geçirir. Yəni, o nədə var ki, onlar? O bir hissəm dəllərdə. Yəni, eyni bir konsekvensiyyə, eyni bir çəkişdir. Yəni, davamında orada başı bu. Bəli, gəlmişdir. Hələ, Xəzərətində ne işlədim mən dedim ki, bu radarın zakasyonunu, vurğunu, genel reklam deyil, abi ya, külək edin. Bunun üçün səncə dış olmaz ki, bu orada zövqünü, yəni, orada ki, İttihamında deyilir, axta ki, məhdud dövlət komissiyasıdır ki, Ruslar, təhvil, Ruslardan təhvil alır, Ruslardan bizə təhvil edən vardır ki, Azərbaycan dövləti vardır ki, bizə bir salam verən vardır ki, biz də bunu kim deyir? Başnazirin birinci bağlı, adam vicdanını satma basıdır, sən özün alır onlar verməli, mənim bozum da öyüdür. Yani bunlar hamısı tanışıb gəldim, bizə bizə ki, mən hansı sürümlərlə olacaq? Yani 25 milyon değişimler alacağım.
həmzində haçlamışam. 500 milyon. 500 bin? Bəli. Dollarla almışam. Bəli, o... Mən onu təhəmzində haçlamışam. Bəli, rəhmətlik gördüm, mavi. Bəli. Amma mənim göstərişimlə təhsən. Aynen. Yaxşı. Keçin indi suallara. Bu ne söylemekte? Dövbekli amcaları. Yeniden başlayalım. Ben o sənədlərdən yazmışsınızlar, rəhmət eləsizlər. Rəhmət eləsizlərin bir məşğulu var cavab. Bəli, başqa ki, onu bilmişdir. Gələk yaraşlar. O cinayət işində də var. Amma çıxadın nəzərə almayıb. Mən ona indi onu deyəlim, hakim köpürür, qabulu deyəlim. Bilirik, nə sənədlə cəhət görəbilirik. Yox, qabulu demək də var. Allah öyrənlərdə rəhmət eləsin. Mənim axamın bir hakim dostu vardı. Onun o arada 50-ci nərdən söhbət gedir. Şəkildir ki, əlində oyuncusuz. Kimisə bizim qonşularda yetirib, bazarda harbədən sonra aldı edilən var. İlişdir. Neyin? Dur. Atam da Dicsanla ailəyəsi. Axır vaxtlara belə Ali Məhkəmədə son işlədi. Yəsadı zəhbərə bənzər. 60-cı illərdə o düşdüyüm. Amma 50-ci illərdə şəkildə çıxır. Sən onu kömək elə. Mən də atamın yanında bir şey deyildim. Biz iki dənə Hələ vəkil tut, o öz-özlə danışdı. Mən, məsələn, hələmə vəkil tut, yəni, hakim deyil. Bu, mən yaxın bacadırıram, siz sənədlərə almışsınız, oraq Allaha şükür, sənədlərə dövmək oldu. 59 il, 14 bin səhifə, qiymət verən məsələsiniz, qiymət vermək məsələsi lazımdır. Onu deyəm, məsələsiniz, mənələ işləf ki, işi adiqli var, şarjı. O, mənim bu işlərini, qanunicliyinə, məhkəmə yalnız bu var. Tərəflər isə bunların hamısını araşdırma bölgünü çevirəcək. Yəni, bizdən təşəbbüs az olacaqdır. Yalnız tərəflər çəkişmək prinsipi var. Təcəbbəsində də, siz də Allah şükür, İqbər bəy, yaxşısınız, yaxşısınız. Yox, bizdən bəzəri yox, mənim haqlarım var, buna görə deyilmək. Haqlarım var, yaxşısınız, İqbərdə olacaq işədir, işin yox. Onu siz qabul edəcək, siz mənim şübhəm yoxdur. Hə. O, yuxarıdan gələn hökmünü qabul edəcək, yəni o, mənim maraqlandıran Nəhərbində deyil, yuxarıda göstərişlər gəlir. Onlar, çünki mən indi bütün gələk proses axırına çıxmayıb. Ünətlərdə nis bir faktum, böyük örmək və doğrudan da belədir. Amma axır nəticəsində o israzından onu xoş edilmədim ki, biz burada əmin olasıq, nəticədə nasıl olmayaq. Bu mənə çox şeydir, örmək lazım. Şəkildə də bizim çox yaşamıq. Yəni, bizim də az dünyadan başımız çıxır ki, şəkildən olan yerdə çıxır. Yəni, amma daha iyi görürüm. Naxçıvanlar olan yerdə şəkildən də başa qaramdır, gözlədik. Həliyə, bu təhli məhvar üçün görürüz. Amma bəzən bizə də belə suallar olur. Qanunlar nəzərdə tutulmayan ümumiyyətlə, qaydaya görə nəzərdə tutulmaq suallar verilmişlər. Bir gənc sürücümüz var. Yolda soruşur mənə, deyir ki, işin atarım olmasa tutdur. Deyirəm, valla o Allah'dır, özüm də bilirəm. Bilsə, disiplinlərə hava verir. O araşdırma nədir? Araşdırma bulmuş, əvvəl başqa ürəkləri həqiqət aradadır. O qərar məsələsi ikinci bitməli. Amma bu səbəbə ilə ki, o zaman bu şahidin üçün də bu işin nə ilə tutacağını hər verir. Belə də olmalıdır. O özü daxilisidir də, bu daxilisin inanılmaz damla-damla sürutlarla əmələ gələcək. Amma şəxsən, mən əminəm bir şey ki, hər bir hakim saray gibi o sürutları araşdırmaq qədər bir ki, doğrusa, bir ağrısı da sürutları araşdırmaq alınan fikir dəyişir. Bəzən işi açırsan, üzüm görmürsən də, nəsə səndən nivəli münasibət var. Amma saray girirsən, fikir dəyişir, dəyərsən. Səndə tutaq materiallarla tanış olursan, bir cür təsəvvür edirsən. Məsələn, müsbət. Adam sana gəlir, sultanlar tutanda artıq fikir var. Buna görə də mənim səmimiyyətlə inanırım. İnanırım, şübhəm yox. Səmimiyyətlə inanırım. Bizim bu dəqiqə olacaq məqsədimiz budur ki, həqiqət işar olmalı. Sonra gələcək, sonra gələcək. Ona görə də gələk araşdıraq və biz əlimizdən gələn sakinlərlə bunu söz verirəm. Bu ayetliyinin güzel çalmak için ne imkanımız güçlü var ya geçmiş? Bak ömrünüz olsun, bana da o lazım. Evet. Ona göre bir şey olacak. Hiç olmasa sizin objektifini YouTube'da kalp gözde geldiğiniz nefise
qərarda öz əksini tapmasa da, tarixdə öz əksini tapacaq mühafəsdir. İnşallah. Zaman keçəndən sonra. İnşallah. Biz inşallah. İnşallah. Yəni, qalacaq şübhə hər sabah bir gün ola bilər. Mən gedirəm ki, haram başına alınır. Allah rəhmət. Ola bilər bu. Mən demə görmək istəyirəm. Allah da ona görsə, biz də yaşayaraq. Ama bizim sabah qərar görsə, vəli günlərindən deyə bilərəm. Aydın, yaş devam edirək. Keçən yılın sonlara, Yunanistan sana müracaat ediyor. Rehem Gazi bir gösterdi ki yani ona ele almış damlaca epizodlarca her birinin ayrı ayrılığında tedbik olunmasını taşıdı. Yani epizodlarca mertemesinin evet. Ağırlık alınması. Ve özü de aynı zamanda gösterdi ki ele almış iddiamlar üzere böyle dedi, üçüncü yani 220. maddeden başka diğer iki iddiam üzere o ifadesini tam vermiyor. Yani hem işgal işine bağlı, hem 88 bin bir nam bağlı. Bir elde ben dediğim evvela dediğim ifadelerden alır soruları biz bilek. Sonra o isteği daha olacak. Onu kişiyle tamamlayacak. Onda böyle çıkıyor ki 88 bin bir menetleme ile bağlı dindirmeye dayandırır. Yani yalnız başka iki epizodlara göre ne sorular varsa araştırarak. Aydın. Yani baktığımızda. Aydın. Yani 88 bin bir. Ben siz Şuşa ve Laçın rayonlarının işgaliyle bağlı ifadelerinizi müəyyən qədər məhkəmə bildirdiniz. Siz Şuşa ve Laçın rayonlarının işgaliyle bağlı müəyyən mənada, müəyyən qədər ifadelerinizi məhkəməyə bildirdiniz, tam olmasa da. Elə deyil mi? Tam ola da bilməz çünki tam olmaqdan ötürü məhkəmə tədqiqatı ağrı gedəndə tam olacaq. Aydındır. Mən bilmək istəyirəm, siz bu epizodla bağlı ifadənizi məhkəməyə tam, ətraflı, axıra kimi niyə vermədiniz? Siz nə bilirsiniz, mən ətraflı verməmişim? Özünüz dediniz ki? Dedim ki, o çünki mən onu tam ətraflı verəmlərəm üçün məhkəmə bizcə məndən asılı, məndən asılı olaraq getmir. Burada hərəkatı, yəni o prosesin iştirakçıları var. Bir hissəsi məndədirsə, o açılma yolları, çox bir hissəsidir gələcək adamlardan, çünki də gəlib danışacaqlar. Ona görə də mən onun əvvəldən hansı şəkildə verirlər? Bu bilirsiniz necə, siz ifadəni tam vermədiyiniz halda o sizdən sonra dindirəcək şahidlər olacaq, ha? Bəs o sizin ifadələriniz əsasında o şəxslər dindirilməlidir. Sizin ifadənizi təsdiq və təhsib edən hala araşdırılmalıdır. Çox bilirsiniz, mən ifadəni lazım işləb yerdə və Şuşaya getdiyimlə, Şuşadan qayıdıb nazir olduğuma, mən nazir olduğum müddətdə verdiyim əmrlər və o Şuşanın Laçının ərəfəsindəki işğalı ərəfəsində burada prosesləri danışdım, ta lazım olan nöqtəyə qədər hansı ki, ondan artıqını danışmaq, bəli sizin sualınız var və ya başqası var, siz nə nəzərdə dürsünüz, tam vermədiniz, siz hansı şey nəzərdə dürsünüz, buyurun. Əgər sualınız varsa, hörmətli sədrin, hörmətli Qarşının iştirakçı ilə mücizazəsini verir, mən cavab verirəm, deyir. Hansı ki, mənim ifadəsində sizə hesab edirsiniz ki, qaranlıq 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 Önümlü iş, onda heç könüllü söhbəti yox. Ümumiyyətlə, bu proses başlamışdı. O ki, xatirinizdə 88-ci ilin martın 19-21-də o Əsgəran hadisəsi ki, oldu. Orada iki nəfər iş bizim şəhidimiz verildi. Ondan sonra dedi Allah ki, mən əvvəla mən tarixdən, təbiyyətən, özümün yetişimləşəndən, müstəqilliyə zədəndən, mən Azərbaycan qarış-qarış gəzmişəm, ən çox gəzdiyim də və ən çox bu çörə kəsdiyim yerdə Qarabağdır. Qalayın qismətindən Ardan, Fizuli, Şuşa, mən oraları çox yaxşı tanıyım. Ondan sonra da mən bəli, mütəmadi olaraq oraya getmişim. Hətta həmin dövrdə, 89-cu ildə qırma, barı, güllə, qeyb qanunu yollarla tapıb oradakı silahsız ki, adamlar vardı ki, erməni qarşı dururdu, onlara qarşı o döyüdürən oğlanlara, çalanlara aparıb vermişdirlər. Bəs rəsmi qaydada, yəni özünüz qoyaq dediniz hərəkətləri
öz təşəbbüsünüzdən bir vətənpərvər kimi eləmişsiniz, deyil mi? Bəs o, yəni rəsmi qayda siz nə vaxt edirsiniz? Rəsmi qayda, mən yenə könüllü getmişəm ki, ibadəmdə də dedim ki, yanvarın 33 yanvarın 31-dən fevralın 1-də keçəcək 109 nəfərdən. Ondan sonra bəli 93-cü ildir. Ondan hələ bir ay qaba 91-ci ilin dekabrın 28-ci ildir. Onda müdafiə şurası Binəqədi də olurdu. Mən kənar dedim, gəldim, axşam saat 10-dini yarısıydı. Zəng elədilər ki, bəs Kərçicahanı ermənilər aldı. Mən əlimizdə nə var, götürüb çıxdım Şuşaya. Səhər-səhər getdim, bu cəmaatı yığışdırıb, qovladıq. 29-da təzərdən Kərçicahanı geri aldı. Mən gəldim ki, bir dəfə burada yığışdırıb, gedim. Biz o zaman da çəkmişəm, amma ondan çıxıb çəkmişəm. Ondan sonra bir də qayıtmışam 4 martda. Aydın, gələcək gün bu hissəkdir, mənə gələcək. Yəni, biri... Fevral 92-ci tarixdə siz rəsmi qaydada Azərbaycan Qarabağ könüllü dəstəkləyirsiniz. Rəsmi qaydada xeyr, könüllü qaydada. Mən ora getmirdim. Yəndi başı məni çağırıb ora göndərir. Rəsmi qaydada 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 O da ondan sonra o sənədləşdirib Qubar cinayət işində də 109 nəfər siyahıdır, orada da mən. Bəli, mən onu, ona görə sizdir, hörmətli sədir, hörmətli kolleqiyanın nəzərində çatdırdım ki, yəni biz ora anarxiya üsulu ilə getmirmişik. Bax, mənası biz əlimizdə olanları Ruslardan, ki, başqa Azərbaycanda çıxardan da almışdıq, amma bunların hamısını qanunləşdirib, Yəni, 1 fevral 92-ci tarixdə Müdafiə Nazirinin 014 sali əmri ilə şəxsi heyətlə, özürsən də, şəxsi heyət, şəxs bəl 014 sali əmri ilə şəxsi heyəti 109 nəfərdən ibarət olan Azərbaycan Qarabağ könüllü dəstəsi yaradılıb göndərildi Şuşaya. Siz həmin o 109 nəfərin tərkibində var idinizmi? Nə qismində var idiniz orada? Döyüşçü. Sıravi döyüşçü qismində 109 nəfərin içərisində. Komandiniz kim idi? Hüseyin. Qamil idi, Hüseyin deyilirəm. Hangi əsrində deyil? Hüseyin oğlu səhvələm. Hamid. Hamid. Hüseyin oğlu olmaq. Bu çarşı kəsirəm. Yaxşı dəyəkləşəyəm. Aydınlaşıq olun. Hüseyin deyilirəm. Qamil, Qamil. Qamil, Qamil. Xəlilov, hə? Xəlilov. O 109 nəfər gedəndə silah, sursat, geyimlə təmin olunmuşlar mı? Müdafiə Naziri təyinləmişdi, xeyr, mən kadrda da göstərdim ki, biz ora gedəndə 27 maşın, 27 maşın, bu da müxtəlif markalı maşın. Yəni, kartıya çarpıda etdər ki, mən təmin olmuşdur, lakin özümüz təmin edəmişdir. Özümüz. Rəsmi dövlət tərəfindən təmin olmamışdır. O da nə fərqdir, həmin özümüz nədir olmuşdur. Həmin bu dövlət, bu dövlət, Azərbaycan dövlətdir ki, onun qarşısında olmalı idi, hər razı oylan, ən vacib, hər bəb lazım. Onun çıxarlarında yollarda tutub, qarşısını alıb, müsaadə edib, onunla olan silahsız satılıb, qalxarıb. Döyüşmək üçün, əməliyyətlərdə iştirak eləmək üçün təminat var idi. Silah, sursat da var idi. Silahımız bir baxıcı silahdır. Bəli, bəli. Birisi, gəlb elədik bu yaxda, məsələn, döyüş baxır, hansı döyüşdür? Döyüşdə var baxıcı silah. Yəni, biz bu dövrdə hələ bəsir fikirləşdik ki, bu işləri 7000K AK ilə dola vermək olar. Amma ondan sonra məsələ getdikcə yox ki, getdikcə qlobal. Müharibə xarakteri alıb, qlobal müharibədə də təkcə atıcı, öndə avtomat atıcı silahlarla o mübarizədə qələbə çalmağın indi mümkünlüyü bizə getdikcə müəyyən olur. Müharibədən əlbəttə hesab edir ki, nədir? Bir dənə ox çıxar ki, onda yarınca döyəmişdir. Şimdi o dediğiniz 109 nəfərdə olan atıcı silahlar və onların patronları sizə, yəni o 109 salib 109 nəfərdən ibarət olan həmin o könlü dəstəyə. Azərbaycan Qarabağ üçün. Kim vermiş o silahlar, fırsatları? Kim vermiş?
Kim demişdi? Bəli. Mən ziyan çözümüzü almışdım. Yox, özünü yəni, siz şəxsin almışdınız. Ya kim almışdı? Müdafiə şurasında biz iki faaliyyət göstərdik. Şəhəri mülkləri deyirlər, nəzarət qoymuşdur ki, hansı istiqamətdən çıxır hərbi güclər və hərəkət edir. Əgər şəhər istiqamət şəhərin daxilində hərəkət edirsə, bilirsiniz, bu hərbisədə, o hərbisə nəyisə gedə bilər. Mən beləsini olur ki, düz bir saxlamışıq, gedəndə o Azərbaycanın Qarabağ qəsəbəsində deyilər, o vaxt nasıl qatlanırdı. Orada özdə qabını görür ki, yazılıb bir müsahidin Qudata ezamiyyət vərəqəsi Ələtdə. Sonradan cümlən orada sınıfda Ələtdə Armabilə. Bunlar yəni daşınırdı, bizim gözümüzün qabağında idi. Hətta birisini də biz axırıncı maşını saxladıq, üst saray nəzarət postunun yanında 5-i keçib getmişdi. Xoşbaxlığımız olduğu ki, saxladığımız başında həmin dəstənin komandiri vardı. Onu kirov saxladıq, getdilər bizim nümayəndələrlə Nasoslu ayrı doğumunda İ-76-dan həmin maşınları düşürdülər, mühürdə gətirdilər. Yəni, hoca düşürsələr, sizin bu sahaba, oradan gələn keçmiş hərbi qurumlarını əllərindən aldığını sağlar. İyi çıxartmaq istədikləri Azərbaycan ölkəsi olaraq burada qalmalı silahlardırdı ki, biz onu alıb və bu tərk silahlarını toplayıb getdik. Müdür, müdür, onu da araşdıraq. Yəni siz deyirsiniz ki, siz Müdafiə Şurasının üzvü kimi fəaliyyət göstərərkən Müdafiə Şurasının üzvlərlə bərabər siz özünüz də Respublikadan o vaxtki Rus ordusu tərəfindən qanunsuz çıxarılmasına cəhd göstərilən o silah-sursatları almışsınız və həmin hesabada o Azərbaycan Qarabağ könül dəstəsi silahla təmin olunur. Düz başa düşdüm. İsmən düz başa düşdüm. İsmən yox. Çünki o Müdafiə Şurası anadan olub ölmə tarifi cəmsi 3 aydır. Bəli. 29 sentyabr 91-də yaradılıb. 91-də, yanvarın da içində, dekabrın 1-də ləğv olunurdu, gizlədi fərmanı idi. Və ondan əvvəl, ondan sonra gördüyümüz işlərdə də Müdafiə Şurasının üzvü kimi olmamışdı. Ləğv olunması olmayacaqsınız. Sizinlə bərabər Müdafiə Şurasının neçə nəfər var idi? 8. 8 nəfər. Sizinlə bərabər 9 nəfər olmuş. Prezidentlə bərabər 9. Yox, prezident fərman verirdi, yəni siyahı təqib olunub. Mən 8 bizim işçiyindir, biri də 9-3-3-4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 -
olan silahlar, bu atıcı silah deyilsiniz, döyüş uçakları, siz o 8 nəfərlə bərabər fəaliyyət göstərdiniz, müdafiə şurasının əməlləri, xidmətləri nəticəsində əldə olunmuş silahlar idi. Yəni bu tək başına sizin öz təşəbbüsünüz, özünüzün əldə etdiyiniz və yaxud da 109 nəfər bir dəqiqədə şəxsi heyətin əldə etdiyi silah sursa 4 idi. Xeyr, siz bazı danışmışsınız. O 8 nəfər ki, var idi, 8 nəfərin içində hərənin öz fəaliyyət zonası var idi. Araz Əlizadə xarici məsələlərlə məşğul idi, SNG daxil idi. Ki, məsələn, Moskva ilə və digər resurslarla əlaqə saxlamaq məsələsi. Akif Salayev var idi, o tikinti məsələləri ilə məşğul olurdu. Cəbiyev var idi, o təminat digər deməli, bu etiki təminatı, bu rabitə və digər bu şuranın təməl məsələsidir. Tahir mühafizə məsələsidir məşğul olur. Etibar məmmə məşğul olur. Xarici əlaqə, yəni uzaq xarici deyirlər, indi onlarla əlaqə yaratmaq məsələsində məşğul olurdu. Ondan sonra Ağa Hacıyev vardı, bir də Mustafa Mustafayev. Bunlar biz onda axtarırdıq ki, hərbi bizim zavodların hansında hərbi xarakterli işlər görmək olar. Bünyad Sərdarov zavodu var bu Polad Ərikmə, Binəqədi yolunda. Ona vaxtı ilə aparıb atmışdılar 130 mm-lik zenitli topla 27 km yüksəkliyi vuran. Çünki onlar dağılıcı qüvvəsi çox deyildi, amma hər axtı bizə lazımdır. Orada da yüksək ki, onların o, nə deyilə, bayoqut zaforu çıxarılmışdır. Biz onları göndərdik, həmin Mustafa Mustafayevin mühəndisdir və şey, ağa
familiyasında bir yaşlı kişi idi, o da rəhmətə getdi, amma o Hacıyev ağa. Bunlar getdilər orada, onun dördünü biz hazırladık. Bu zavodu əməkdaşların köməyinlə dörd dənəsi hazırlandı. Yəni, dövüşə hazırdır dedi, gətirdi. Onun mərmilərini tapa bilmədi, uzun dedi. Amma sonradan ki, onun da mərmilərini tapa, qardan tapa dedi, o məsələyə daxili yoxdur. Tapa, yəni, orada siz dediyiniz, siz burada nəyi nədədə süsür? Heç nə ölkədə bir adamın qıqlarda hərəkət edəcək, amma bir var hərəkət verici bu qəb də var, onun dağında gedir. Bəli, mən təşkilləmişəm, 40 strolu beyin qıradını ilk dəfə almalı və biz onu gizlicə çıxartdırmışıq və müdafiə üçün atmamışıq. Amma bu, mən təşkilləm ki, təbii, qeyrətli, vətəpərbər oğullar var və onlara təşkilləmişəm. Aydın, aydın. Yəni, mən demək istəyirəm ki, siz özünüz tək başına, öz təşəbbüsünüzlə, bu silah-sursatla həmin o dəstəni təmin etməmişsiniz. Məhkub, özürsün, mən əldə eləməyə demədim siz. Hörmətli, damcı gəlin, ağı-qarıya qalqın. Mən bir öz təşəbbüsümlə müdafiə məsələsində qoşulmuşam. O müdafiə məsələsində nə eləmişəm, bu başqa məsələsində? Mən sizin təşəbbüsünüzlə qoşulmağınız dövlət başçı, o vaxtı dövlət başçı tərəfindən rəsmiləşdirilib. Uzun müddətdən sonra, mən qoşulmuşam 88. Aydın məsələ, mən danışıram, o rəsmiləşdirmək üçün, ona qədər mən soruşdum, siz 88-dən üzvbəri onu dediniz. Sonra biz gəldik, çıxdı onun rəsmi, yəni əmirləşmiş, fərmanlaşmış hissəsinə və məlum oldu ki, bəli, Müdafiə Şurası yararından, sentyabr ayından siz artıq orada prezidentin fərmanı ilə fəaliyyət göstərmişsiniz. Və həmin şurada fəaliyyət göstərdiyiniz müddətdə bu işlərlə məşğul olmağınız ilə davam edirsiniz. Elədiyi işləri davam elədir. Müdafiə Nazirliyinin həmin göstərdiyiniz əmri ilə ki, Azərbaycan Qarabağı Könül Dəstəsi rəsmiləşdirdiyi əmrlə göndərildi, siz də onun tərkibində. Onda Müdafiə Nazirliyinə, yəni həmin o 109 nəfərin silahla, sursatla, qeyimlə təmin olunması məlum idi, məlum deyil. Əlbəttə məlum idi, mən bilirsiniz, bunlar arasında qərdir. Siz, gəlin, belə deyək də, o dövrlə, mülki dövrün mübahisələri, o dövrdə həddindən əvvəl Müdafiə Nazirliyi bir otaqda yerləşmişdir. Müdafiə Nazirliyi deyəndə biraz gecə çıxır. O ki, indiki o Şəhriyar, Nazirliyi deyək o var. Onun birinci mərtəbəsində Nazirliyi kabinəti idi, beşinci mərtəbəsində başqa rəqam idi. Böyük zalda. Orada mən onda üç dəvə Şahin Müsahib orada gördüm, çağırdılar. Dedi ki, siz getmək istəyirsiniz, bizim sizə verəcək silah-sursatımız yox. Dedim biz 109 nəfər ki var, bunları təmin edəcək. Özümüz silah-sursat əldə eləmişik, Azərbaycandan çıxarılan ordular, ordudan aldığımız misafirlərimiz həm kamplajlar tutmuşamız var. Aydın. İndi o 109 nəfərdən ibarət olan şəxsi heyətdə, ayrı-ayrı rotalanma deyədi o vaxt üçün. Batalyonlar, onların komandiləri müəyyənləşdirilmir, olsa yox. Əvvəla 109 nəfər özü olsa bir dənə atar yox. Təbii də mən deyəni, o vaxt tam tərkibdə deyildi hamısı, aydın məsələ. Orada da mən sizə qeyd edərim ki, əvvəldə də mən orada sıralı döyüş üçün gedirdim. Hələ ki, biz bir dəstə kimi gedirdik və bir dəstə kimi də getdik və ora çatanın səhərsi kimi o faciə verdi. Biz qarşımıza qoyduğumuz planların heç birini reallaşdıra bilmədik. Siz təsəvvür edin, 8 nəfər öldü, özdə elə bir ki, onları seçim öldürmüşdür. Allahın belə ən gözü gəlindir, kişi ölə biləcəkləri, hansı ki, dəstərinə arzuları olmamış. 6 nəfər də yaralandı. Bu həm fiziki, həm maddi, həm mənəvi, həm ruhu bir zərbidir. Ondan sonra insanların özdə gəlməsi üçün mənim vaxtlar, mənə də hərəkət qabiliyyəti bitirmişdi, koltuq aldığını gəzdirmişdi. Birinci 3-4 gündə mən heç gəzə bilmişdi. Yəni, sizin hörmətli iddiam tərəfi və sizin dahil şirin olmuşdan heç biri bir yeri bildirmək ki, rəhim müəyyən müddətli iş qabiliyyətini girmişdir. Yox, mən plan qapısından qaçmamışam, hazır olmalıydım bu anda deyilmək. Elə olmuyor. Yəni, mənə Müdafiə Nazirliyi bir dənə o dövrdə aqlamat da verirdi. Özdə mən ondan iddia da verirdim, çünki çoğun yox idi. Amma biz de bir var ki, mən Müdafiə Nazirliyi dəhanə edin, sən yox onu, mən getdim. Bir də var ki, mən ki, özüm getmək istəyirəm, bu qeyrətli olandan torpağa müdafiə edəcəm. Bilirsin, indiki atmosferlə o dövrü müqayisə edildi, indidə ona qiymətli təhqiqət edilmiş. Başqa bir boyunca sual, səhvələrin içində ilişkiniz, doktor müəyyən olunmuşsa, o
Bəli. Amma deyir, bunu onların, bunu o, da, biz onları ne deyirik? Halam. Halam komandir şimdi, bunlar benim olmuştu ne yok. Bizim özümüzün nezərində olmuştu, siz çektik, öldü, ölənlər de demektir. Hər sürəyə ölənə qədər. Bir yer bizdə, komandir var. Fəaliyyətə başlamamışdan bizi qırdı. Və qıranda da onlar o dəstənin komandir nəzərdə tutduğumuz Xəlil olsun dediyiniz. O, belə hala düşüşü, onu birbaşa göndərdi, sonradan da qılçası kəsildi. Ondan sonra Şaşir vardı, İlman ustası idi, döyüşçü idi. Onu da bir kısımlarda tutmuşdur. Başqası vardı. Onlar da ondan sonra bizi biraz bizi perakəndəri yoxlayıb sarsıldı yani. Bu ilə bir çox bizim... Bu deməli ona qədər təxmini bilirik. Bəli, kimlə ki, bana onu bəli bilir. İndi həmin o təxmini bildiyiniz halda sizin səlahiyyətiniz, vəzifəniz nədən ne barədir? Sizin şəxsiniz, yox. Şuradan bir daha fəyin yaradır. Yox, sizin şəxsiniz. Mənim, bəndi döyüşü. Silahı hərbi döyüşü. Bəli. Bəs Müdafiə Nazirliyi tərəfindən göndəriləndə, həmin o dəstənin qarşında hansı bir məsələ qoyulmuşdu mu? Nə? Hərbi tapşırıqlı vəzifə ki, nənə məşğul, Şuşaya göndərilə 109 nəfəri. Nənə məşğul olmalıydı, nə məqsədlə göndərilmiş ora? Biz könüllü dəstəyidik, ümumi də tapşırıqımız, ümumi məqsədimiz o idi ki, torpağımızı müdafiə edəmək. Mən nə orada general funksiyası yerinə yetirməkdir, nə də əvvəldən bir fəaliyyətləri və xəritə üzrə o dövrdə əməliyyat planı hazırlayıb biz oraya getməmişdik. Aydındır, deməli sizin qarşınıza rəsəm qoymuşdur, şu an müdafiə edəcəksiniz. Özümüz öz qarşımıza bu vəzifəni qoymuşdur və bunu da gəlib öz qarşımıza qoyduğumuzu daxildən gələn bu hissi elan eləmişdik. Əzəzə yaranmış müdafiə nazirliyinə. Bunlar demişdilər ki, biz sizin bu təşəbbüsünüzü qabul edirik və sizə əmin verib gedirik. Və onlar məsələsində bizə bir nəfər kadrı zabit vermədi. Yəni sizin o 109 nəfərlə Şuşaya müdafiə getmək arzunuz istəyiniz, müdafiə nazirliyi tərəfindən rəsmi əmrləşdirildi. Bir halda ki, siz özünüz də ona sıralı döyüşü kimi girmişsiniz və özünüzün o dəstə tərəfindən müəyyənləşdirilmiş o vəzifə bölüşündə sizdə heç bir vəzifə həvalə olunmamış sıralı döyüşüdən başqa, siz özünüzün sərbəst ifadənizə də göstərdiniz ki, siz orada rayonun rəhbərliyi ilə, digər təşkilatların nümayəndələri ilə birlikdə o gələcək fəaliyyətinizin istiqamətlərini müəyyənləşdirilmiş. Mən həm də xalq deputatıyım. Həm də kifayət qədər də tanınırdı və mənim də şübhəsiz ki, adamlar mənim başıma yer olmasının səbəb də mənim nüfuzumdur. Və nüfuz da mənim var dövlətimə görə yox, sadəcə olaraq zaman zaman ki, mən getmişdim o dövüşdə ki, mənimlə düzümünə məruz qalan hissələrdə ki, məni tanıyırlar ki, nə isə eləyə bilərəm. Bax, bu oradan yaranmışdır. Yəni, bu, siz hər şeyi dövlətçilik baxımından görürsünüz. Həmin dövrdə sizin bu fikirləşdiyi, bu vaxt bizim olan SSR-in təşkilatı dövlətimiz öz əlində olan imkanları görsək, bugün mən bunu deyən arzımda da sizə bu sualı mahvələrdir. Ancaq dövlət tərəfindən bu Azərbaycana qarşı olan istər həm mərkəzi Rusiya dövləti tərəfindən, SSR dövlət tərəfindən, həm də Azərbaycan rəhbərliyi tərəfindən Azərbaycan olan təcavüz gizlədiləkdir. Bilirsinizmi? Və biz də bunun aşıq xalqa bildirib və bu xalqın müdafiə olunması üçün əlimizdə gələn etmək istəyirik. Şübhəsiz, əlində hər bir sistemin təxribatı, agendi, kirli olan dövlətinə, sadə mövcəsinə mübarizə aparmaq çox ki, bəli, bizim siz ona gəlməyirsiniz, bizim onun dövrlə hadisələrin gedişini əvvəldən bu qədər eybəcəliyinin baxdır, sonrasızdan demirik ki, onda siz dediniz ki, əgər siz o dövrdə xalq deputatı olduğunu düşünün və həm əvvəlki, həm o vaxtki də hazırki dövrdəki o xidmətləriniz nəzərə alınmaqla o dəstə də könül sizin başınıza yığılmışdır. Belə olan halda niyə həmin dəstənin komandiri özünüz olmadınız? Və mənəvi dayaq, məsəl üçün, mənnuz sahibi kimi, mən onun səlahiyyətlərindən almaq istəmirəm, əksinə. Mənim həm müəllim kimi təsəvvürüm, psixologiyam belədir ki, gənclər hə,
həmişə onun qabiliyyətinə görə irəli atılmalı, irəli tələnməli, getməli. Mən bu prinsipləndəm. Onda belə çıxır ki, sizin o 109 nəfər şəxsiyyəti içərisində döyüş təcrübəsi, Əfqanistan döyüş yollarını keçmiş şəxslər var idi, hə? Döyüşçülər var. O, sizə ki, deyirsiniz, qəsd oldu və 8 nəfər həlak oldu, 6 nəfər isə yaralandı. O cümlədən siz. O, ölənlərin, yaralananların içərisində komandir Xəlilov var idi. Komandiriniz Xəlilov var idi orada. Kəşfən şəhərlər var mı? Bilirəm mən, yəni təsdiqləmək üçün bilirəm o sualı. O hadisə günü, o xəsarət alandan sonra nə oldu? Necə oldu Xəlilov? Çarptırdı onu və daha ağır olanları, daha doğrusu 6 nəfər yaralanmışdı, özündən taşıqdan üstünü kola saldı Bakı. Ondan sonra qayıtdı, yəni o komandiri gələdi orada. Uçası kəsildi. Kəsildi. Bəs ondan sonra kim əvəz elədi onun komandirini orada? Yəni... Ondan sonra orada deməli, bir həqiqət dəniz donanmasında xidmətləmişdi. Ondan sonra Oğuz komandiri qaldırdı. Deməli, artıq ondan sonra dediyiniz şəxslər həmin o dəstəyə komandir verməyə başladı. Ondan sonra da hiqqatı işləndi, bir hissə getdi, ölçük postlar yarandı müxtəlif istiqamətlərdə. Mən dəstələr öyrəndim, bilməsən, kiş istiqamətinə getdi, bir nəbələ istiqamətinə getdi, bir fəhvəllə istiqamətinə getdi. Amma ümumiyyətlə, dəstənin vaxt məqsədi bir idi ki, ümumiyyətlə, o, onlarda da görüşür. Mən hər səfə sənə deyirəm, sən mənə deyirsən ki, 2 dəqiqəm var. Sadıqda. 15 dəqiqədə işarə edirəm. Siz də həmin bir hadisə zamanı xəsarət almışdınız və deyirsiniz, hadisəni törədən oldu Emin Məmmədov, belə deyirsiniz, hə? Yəni, həm sizə xəsarət yetirən, həm o adamların digər xəsarət almasına bir öyrənmələ Emin Məmmədov bu hərəkətlərə gəlmişdir. Və sonra göstərdiniz ki, o vurdular, onu saldılar yerə. Və o anda da Nahir Kazımov gəldi, bir axırıncı günlərində, avtomatı nəyənsə? Mən, o demək, mən dedim ki, bilmədim, Nahir Kazımov işin, çünki biz, bizim burada sakin şəraitdə bunu müzakirə edirik, yəni, sual-cavab edirik. O, yaxılmışdır, o belə bir dəhşətli səhnə idi ki, orada baş verdiyi həmdə uzun müddət adam anlaya bilmədi. Sonradan da ki, işıqdı, özə güllə ilə yarışır ya, heç kimdə başını qaldıra bilmir. Məyən eləyəsən, ateş harada basır. Bu müddətdə də ön sırada yatan, sonradan özü dediyinə görə, həmin adamın istəyir, şey, Ramiz Babayev, əvvəl belə, PTS istalətinə, tabancasını götürür, deyil, projekt. Ondan sonra da deməli, tut ki, görür ki, indi o emin sonradan mən danışdırmamışam, görməmişəm, hamını qırab edir, qalxır nərdivana, yuxarıdan aşağı daha rahat işini görür. Qazı bir istəyirəm, o üçün yəni ifadəni vermişsiniz, mümkün zəkəm ola bir təkrarlam ya. Yəni onu dediniz o günləri, anı içində. Siz onu mən məcburluyursunuz ki, yox. Sən mən onu təkrar edin ki, ya siz onda mən ifadəni verəndə sizin hissəsində qulaq açmamışsınız. Ya da sadəcə olaraq, qulaq açmışsınız da sizə oğlu üçün çatdı, mənim onun nəfəsləri nəhəm. Yəni, oğlu mən nəyə adınlaşdırmaq istəyirəm də? Yəni, siz deyirsiniz ki, ayın içində, burada, siz demədiniz ki, Nahir Kazımov gəldi, axırıncı günlərini verdi, Emin Məmmədov. Mən dedim ki, ya Nahir Kazımov, ya kimsə gəldi, onu yaralanandan sonra ikinci günlə. Yəni, o hansı sual qoyulursa, ona çalışa bir səhvən geçirəm. Bir de bir de Hacı'nın tanrı edildi o, tanrı cevabı. Yani tekrarçılık olan bölümümüzden bunu deyip şimdi bu arada da fazla olamadı. Yani sizin aranları, Ahmet Sefer'in Nahir Çarmak olduğunu unutmadınız. Ben ifadesinden veririm o sualı. Evet, veren bir yeri değil. Ben onu yanına çarptım, geçeyim sefer bunu, denk edebilirsiniz. Denk yanında değil, ben Nahir Çarmak olduğunu yetince hoş kaçırdı. Çünkü hem mesela bu uzadı, hem karanlık, hem de yeri şey için mən sadəcə gəldim ki, bunu niyə yaralanmış bizə lazımdır da canlı olsun da, məsələn, nəticəni biləyək. Amma orada elə bir əsəb gərginliyi var ki, buranın adamı da məsələn, eşqına. Yəni, dəqiq deyəmirsiniz, gəlmanı çaldır, bu deyil, deyil, başqa bir adamdır. Bəs siz kim tərəfindən vurulub xəsarətləndirilmişdiniz? Nə? Siz kim tərəfindən vurulub xəsarət almışdınız? Adam
başqa sən növbədə bilindir. Emin Məmmədov tərəfindən. Ondan başqa adlaşırsan olmuyordu, yəni camarlı, döyüşlərini. Bu iş materiallarında yəni tanışmanın kimi ziddiyyətli ifadələr var bu faqla bağlı. Sizin xəsarət almağınızla bağlı. Onun üçün o sual verdim. Mən başa düşdüm. Yəni sizin özüm özüm bulmuşum, hə? Mən elə demədim. Mən sizin ifadə edəm. Yox, ifadələri verir. Mən gidip iş materiallarında... Hər hatta, indi üzr istəyirəm. Hörmətdaşım çox qəribə məqamdan olur. Məni müayənə edən həkim indi də sağdır. Nazir həkim. Əslən şüşalıdır. Çünki o nədən elə sama... Gələcək ora. Yəni, yəni sual cavabları verir. Yəni, o sualın cavabını verirsin. Deyirsin, mən, yəni siz işləm tanışdınız, orada tanışdınız, bilirsiniz də, o sualı verilməndə biz nə yəni edirik? Siz deyirsiniz, bəli, mən, emin məmrədə tərəfə vurulmuşdur. Yəni, mən bir də izah edirəm, mənə üç xəsarət gəlmişdir. Biri buradan çıxırıb getmişdir. Dərdi qopaqmış, qan bulmaq. Biri sağ qıcının çər tərəfindən dərdi qopaq. Üçüncüsü də buradan girib buradan çıxmışdır. Aynen. Emin Mehmet o derdini yedirmiştim ben. Bunun için ya var diye özü vurmuşum ki oldu. Ya da başka bir şey. Buyurun. Siz ne vakti Şuşa lahinizde mezun şahs təyin olmuş? Ben televizyonda eşliğime göre 18 fevral 1993 yılda ancak televizyonda işlemek için ben komendant təyin olmuş. Komendant. Bəs məsul şəxs? Məsul şəxs mənim olayım. Ancaq ifadə verəndə də, məhkəmədə də, mən o ifadədə mənə müstəntiqin verdiyi suala qədər həmin əmrin olur, olmaması var. Ümumiyyətlə, bu da olmaq üçün olur. Sizin deməli 10 fevral 92-ci tarixində... Onun aşıq olmadı. Həmin o istintaq dövründə o sual mənə verilənə qədər onu ödəyib. Mənim Şuşa şəhəri üzrə məsul şəxs kimi təyin olmaq barəsində məlumatın içində belə olmuyor. Amma televizyada komendant təyin olmağını işləyəcək. Onu bilmişəm, 18 yer var. Konkret. Buyurun. 18 fevral tarixində komendant təyin olunmağınız haqqında Fərmanı desə televizordan eşitdim. Televizordan, mətbuatdan eşitdim. O fərmanın mətni tam elan olundu. Siz yalnız bunu eşitdiniz yoxsa? Yalnız bir eşitdim, təyin olur. Mətni təmin olur. Bəs sizin o komendant kimi, nə kimi hüquq və vəzifələrə malik olduğunuz sizə məlum olmadı? Kimsə tərəfindən mənə nə göndərilməyib, nə təlimat, nə təlimat, nə bu, nə də o komendantın səlahiyyətlə həyata keçirilməsi rəsmi qurbə, rəsmi qurbə. Həmin dövrdə Şuşada fövqəladə vəziyyət elan olunmuşdu mu? Bəli. Olunmuşdu. Siz də həmin fövqəladə vəziyyət rayonunun, yəni Şuşa rayonunun komendantı təyin olunmuş. Fövqəladə vəziyyət təyin olar, elan eləməmiş. Biz özümüz orada yox, iş materiallarını yəni görmüşsünüz. Bəli. Şuşa rayonunda fövqəladə vəziyyət rəsmi qaydada elan olunur. Ondan sonra da siz həmin rayonun komendantı, elə də digər başqa rayonlarda da hansı ki olub, onların da komendantları olur. Siz amma Şuşa rayonunda görmüşsünüz. Və həmin o fərmanın mətnində, yəni fövqəladə vəziyyət haqqında qanunla nəzərdə tutmuş qaydədə fəaliyyət göstərməniz sizə tapşırılıb. Eyni zamanda həmin qanunda nəzərdə tutulmayan digər hallar da ki var, yəni ki, oxumuşdu o fərmanın mətnləri lazımsa, indi burada elan edilir. Orada sizin üzərinizə digər əlavə vəzifələr də olur. Mən həmin qanunu ancaq televizyonda oxumuş, işləmişəm. Ondan sonra bu qanunun fəaliyyət, həyata keçirilməsi, tədbir olunması haqqında əsasnamə, nizamnamə, heç bir rəsmi sənəd, nə şifahi, nə telefondan heç bir alınmış. Mən də deyirəm ki, siz gələn iş materiallarına tanış olanda həmin fərmanın mətnində birbaşa göstərilir ki, Rəhəm Qazi fövqəladə vəziyyət olan Şuşa rayonunun komendantı təyin olunsun 18 fevral 92-ci tarixdə. Və həmin fərmanla da onun üzərinə digər komendantlar kimi filan vəzifələr qoyulsun. Bundan başqa isə fövqəladə hallar üzrə fövqəladə
vəziyyət haqqında qanunun tələblərinə uyğun fəaliyyət göstərməsi tapşırılsın. Mən də sizə deyirəm ki, mən sual başqa gözləyirəm. Niyə o vaxt yoxdur? Sizə deyirəm, onları bir eşitdim, bütün qayınlar var. Sonradan istəndə də ən axırı, bu axırı səbəbini görəsindən mənim olduğunuz oğullar atıya bir şey yaras gəldiniz, sizə də olsun. Sizdən materialları var. Evet. Görürsünüz. Ama orada da anca Erman'ın o bir işte ibaret vardı. Aynen. Olan siz onu soruyorsunuz. Ne demek var hocam? Siz gençsiz yani o iş materyallarında olan Erman'ın okulunu okumuyor. Evet, ben onu dedim ve ben hatırlam ki. Bilirik ki, həm o dövrdə, həm indiki dövrdə əgər fərman və ya da sərəncam elan olunursa mətbuatda, onun məhdli elan olunur. Bu 577 sayılı 18 fevral 92-ci tarixli fərmanın məhdli bir səhifədir. O da iş materiallarında var. Siz soruşdunuz, dedik, sizdə zamanı tanışılmışıq, o vaxt yox. Mətbuatdan eşitmişəm, deyir. Mətbuatda fərmanın... Mətbuatdan informasiyonu da eşitmişəm. Mətbuat, qəzet. Yaxşı, televizordan eşitmişsiniz. Televizordan eşitmişəm. Yaxşı yoxdur zaten. Televizorda mən döyüş rayonunda idim. Mən televizordan nə Səhzən Axşamaşımın çıxışlara baxmırdım, nə heç bir şey. Təsadüfən Asımın eşitdi, ondan sonra getmişəm, öz işimi davranır. Həmin fərmanın 4-cü bəndində göstərilir ki, Tahir Əliyev Ağdam rayonunun komendantı, Rəhim Qaziyev Şuşa rayonunun komendantı təyin edilsinlər və bu fərmanda və fövqəladə vəziyyət haqqında Azərbaycan Respublikasının qanununda müəyyən edilmiş tədbirlərin həyata keçirilməsi üçün məsuliyyət onların üzərinə qoyulsun. Bu qanundan başqa isə sizə digər 7-8 bənddən ibarət əlavə vəzifələr qoyulur üzərinizə. Sizi elan edir. Mən onu elan edilmək üçün Və bu fərmanla sizin üzərinizə qoyulmuş vəzifələrdən məlumatınız olmuyor. Deyil. Olmadığınız üçün də bunu icra etməmişsiniz. Olmadığım üçün mən 14-də işləri icra eləmişəm. İcra elədiyim işlərin içində hansı orada olan azmandır da onu bilmirəm. Yəni, özünüz düşündüyünüz kimi fəaliyyət göstərmişsiniz. Fərman olmadan. Fərman olmadan biz başlamışdır nizam-intizamı yaratmağa. Nizam-intizam başqa şeydir. Biz ahirət kimi də nizam-intizam var yaratmışıq. Komendant sahibini və komendant təyin edən adamı gətirib bir nizamnamənin əsasnaməni və nizamnamədə könüllü dəstəyə komendant fövqəladə vəziyyət qanunun tapşırmaq olar. Siz orada çox yaxşı görürsünüz ki, orada 777-ci hərbi hissə mənə kənarda olmaqdır. Düzdürmü? Burada yaradır ki, 777-ci hissə mənə tabi olmaqdır. Könüllü dəstə ilə bəzinə tərcih getmişdir. Həmin tempini əlimizdən gələni eləmiş və mən o dövrdə yenə deyəm. İndi ki, cür-cür-cür deyil, televizyon hamı da baxmış və qardan nə deyilər, onda heç elə şey yoxdur, heç ona qulaq asandır. Bir var reallıq, bir var indi sütunun qarabından çıxılır. Yəni o sütəyənatı, süt dəstənin sizə tabi edilməməsi haqqında məlumatınız var mı? Xeyr, onda da yoxdur. O sizə tabi edilir, doğru? Yox, yoxdur, çünki o hərbi şeydir. Və sizə kimlər tabi edir? Mən özümə gedirəm, çox. Yox, yani, fərmandan sonra. Fərmandan sonra. Fərmandan sonra da orada könüllü ki, kimlər çox var. Yəni o fərmandan sonra, o sizi fərmanat dəstək ki, hansı ki rəsmiləşdirilmiş hərbiçilərin ibarət dəstəkdir, o yox. Yerdə qalan digər könüllü dəstələr sizə tabi edilmiş. Bəli. Eləmi? Bəli. Onlar sizə tabiçilik göstərirlərmi? Mən orada olan müddətdə bəli. İndi o xüsusi təyinatlı dəstənindən başqa digər dəstələrin, könül dəstələrin sizə tabi edilməsi haqqında fərman desə nə vaxt verilmişdir? Xüsusi təyinatlı dəstədən başqa. Yerdə qalan digər könül dəstələrin sizin tabiəçiliyində verilməsi haqqında əmri nə vaxt ikilmişsiniz deyirsiniz? Eşitməmişim.
Və nəyin əsasında olan sizə tabi edilər? Mən sizə deyirəm ki, o vaxt mənim nüfuzuma görə hamısı mənim başıma yolu, mən onu deyim. Mən o xalqı o fərmana görə heç bir iş görməmişim. Başa düşürsünüz, nə mənada? Ki, yəni o fərmanın müddalarından irəli gələnlər var. Mən o fərmanı görməmişim, okumamışam. Əsasnaməsi yox, nizamnaməsi yox. Və komendant saldı, fəvqəladə vəziyyət rayonunda komendant qadağan saldı, keçirməsi haqqında əsasnamə oldu. O əsasnamə mənə verilib. O, ümumiyyətlə, o bombardı haqqında bir dövrdə mənə anlayışım olmuyor. Olmuş. Və siz o komendant və yaxud da məsul şəxsi çıxdınmışsınız, amma matiyalarından var ki, olmuşsunuz. Belə olduğunuz halda və deyirsiniz ki, əsasnaməsi, nizamnaməsi olmadığı halda siz onların əldə olunması, yəni sizin bir komendant kimi, məsul şəxs kimi üzərinizdə qoymuş vəzifələrin nədən ibarət olmasıyla maraqlanmışsınız mı? Ki, nə kimi səlahiyyətləriniz var, hüquqlarınız var, vəzifələriniz var. Mənim əmək fərman verməsi üçün mənim təhsil imzam şikayətli övdə möhürü gəlməlidir, onun ştampı gəlməlidir. Onların rəsmi atributda gəlmədiyi üçün mən komendant adıyla heç bir faaliyyət göstərə bilmədim. Və onu da mən yox həmin o fərmanı verən, o təşkiliyən qurum təşkilib gətirib vermək olmadığını görür, mən ancaq Rəhim Qaziyev kimi nüfuzum daxilində o işləri görürüm. Amma o fərman əmr verilər. Şuşa rayonu, Şuşa Fövqəladə rayonu komendant adını. Onun nə? Döyüş postları adları qoymuşdur orada. Bəli. Döyüş postları qoymuşdur. Qoymuşdur. Səngərlər qazmışdır. Elementlə hələ kişi çıxardı. Yəni, genizə başlayırıq, belə primitiv. Primitiv bir səngərlər var. Bəli. İstehkam vurğular adları qoymuşdur. İstehkam vurğular nəyə deyirsiniz? Sözünü yaxşı bilirsiniz. İstehkam vurğuları çox mənə, geniş mənə. İndi başa düşdünüz kimi, orada təşkil edildiyiniz kimi... Həmin dövrdə lazım olan səviyyədə ki, bu kriteriyədə maskalanmaq dövrdə, əlimizdə olanları gizlətmək və yaxud da düşmən hədəfindən açıq düşmənə də gəlmək üçün gün var, bəli. Gün var, buyurmuşsun. Özünüzdən başqa orada hansı dəstələr var idi? Özünüzdən başqa? Vardı ki, Ramız Məmbərov rəhmətli dəstəsi, bir də Fəxrəddin Səfər. Bir də Ruhan Qusular vardı, bundan sonra başqa onlar da elə sizin öz nüfuzunuza görə sizin tabiəçinizə keçmişdilər də, yəni sizin tərəf o dəstələr. Onlar əvvəldən nə təliydi, prinsipdən, elə də gedirdi. Mənim tabiəmi keçməkdən ötürü konkret, o əmirdən çizildir, onun ətrafını fırlanırsın. Ondan gələn müddaların heç birini həyata keçirməkdir. Orada nə imkan yoxdur, nə şərait yoxdur. İmkan şərait yoxdur. Əgər siz... Siz göstərdiniz ki, siz... Yəni, axırda o cavabda qaldır ki, komendant və məsul şəxsini hüquq və vəzifələriniz nədən ibarət olması məlum olmuyor. Özünüz sərbəst, düşündüyünüz kimi hərəkət edirsiniz. Ümumiyyətlə, siz o fərmanı işləyəndən sonra kimlənsə, ya prezident aparatından, ya müdafiə nazirliyindən, o komendant kimi, məsul şəxs kimi üzərinizə qoyulan vəzifələrin nədən ibarət olmasına maraqlandınız? Mən hesab edirəm ki, bu Ali Baş Komandan bu fərmanı verəndə, onun dalınca da nizamnaməsi, əsasnaməsi gələcək. Və də döyüş ayrıcıdır. Burada vəziyyət indi şişibir, bu əminəmanlıq döyülür, 9-da atəşkəs yoxdur. Hər gün orada böyük hadisələr, hər gün atəş, deməli, tanklardan, beynlərdən, hansı atəş olurdu. Əhalənin orada vəziyyətdə alırdı, su yoxdur, su təchizatı lazımdır. Çörək yoxdur, çörək təchizatı lazımdır. İşıq yoxdur, işıq təchizatı lazımdır. Camaşır, manavar işləmizdə camaatı bit batmışdır. Başa düşür, mən sadəcə olaraq sizə bunu izcə çəkməyə deyə bilərəm ki, güncü cüləkinin işğal olunur və ondan heç birini komendant haqqında söhbət getmir. Onu pır-pır-pır adamlar mənim üstümdə. Mən əvvəla komendant təyin olunandan 20 gün
fəaliyyətim, qabiliyyətim olmayıb. İşləyə bilməmişəm. Məndən sonra İçkay komendant olan adam haqqında cinayət işində bizə sənə sual da verilməyib. Amma mən bir vətəndaş kimi, bu torpağın bir oğlu kimi, sizə də bir vətəndaş kimi baxıb deyirəm ki, o komendantı niyə vermişlər, mən bilmirəm. Və heç onun verilməsi məni maraqlandırmadı da. Çünki mən ora getmişdim ürəyimin çağırışı ilə və o işlərdə nə ki gücüm var idi, o gücün daxilində o işləri görürüm. Komendant bilsizsə siz, komendant, ölkü vətəndaş komendant təyin oluna bilməz. Və komendantın səlahiyyətinə, siz mənə sual verdiniz, akop qazdırmaq girmir. O hərbi komandirin vəzifəsində istəyirsiniz. Mən ona görə başlamışdım ki, hürmətli hakim, sədir hürmətli hakimlə, bura hərbi ekspert gəlsin. Və hürmətli hərbi transformun nəvəlisi nəyə soruşuruz? Rakor edici çağırmasına bir psikoloji yapmadı, aramızda böyle özürlü. Dersliğe en normal bir bir bıçak dersi. Hoş bulduk. Hiç peş yaptım, gelmedim ben işte. Erdi, nece benim peş adamısın davasını peş adamısın olmuyor. Mevazımın olmuyor. Hiçbir şey yok. Siz benden ne hansı bezi ben de. Niye istemezsin peş adamı? Telefona göndereyim, hep peş adamı verin bana. Niye istemezsin? Baba başında ne? Hemen gönderebilirsiniz siz. Ben başa düşürüyorum ki sizin oturduğunuz bu ve Kuduz ben soruşum sana. Esas havan gelsin, fermanım gelsin, mücadım gelsin. Benim ne fermanım geldi, bana göster. Bir ne? Bak orada 10. emri, o 3 numaralı emrinde o gözü bende var. Bak Allah'ın özü için, bak bu yukuma da çıkıyor bir emrinde olması. Şimdi gösterin görün bana. Hem emrin orada hem rüzgarda var adından yazdılar. Hem de hem dövünde, yani ben nazım olmamıştan kabak da əməliyyat idarəsinin rəisi Rüfət Əmirov o təsvir edici bu əmir. İndi Rüfət Əmirova sual verərsiniz gələndə ki, burada mən nazir olan günə qədər Rüfət Əmirovla mənim aramda hər hansı bir danışma olubmu? Bunlar mənə təqdim olubmu? Yoxdursa, mən getmişəm öz ürəyimin çağırışıyla ora. Mənim komendant nə deyici verdim, mən heç maraqlandırmadım. Mən komendantın təqdim olunmağına sevizirlə bilmişəm. Fərmanın surətini almamışam. Əsasnamə, nizamnamə, fərman almamışam. Və mən hərəkət edirəmişəm. Öz təcrübəmə aqlanaraq. Bəli, özümün vətən təcrübəmə. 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 Ya doğrudan, mənim üçün şəxs kimi komenda qoyması düzgün deyil. İndi hər haqda bu mənim fikrimdir, görmür. Amma çox xahişəm yəqin ki, hörmətli sədir, hörmətli hakimlər mənim haqlı xahişim nəzərə alıb. Bura hərbi ekspert müstəqil çağıracaqlar ki, bu lazım o nizamnaməyə əsasən məqamlar gəlir. Onu izah edəcək ki, görək, bu ümumiyyətlə fərman, hüquqi səlahiyyət varmı, yoxdur, varsa o fərmanı mən icra edəməkdən ötürü mənə hansı səlahiyyətlər, hüquqi sənədlər və maddi əsaslar verir məni ki, mən bundan hərəkət edirəm. Qazi, o fərman ki, elan olunandan sonra, siz onu eşitdəndən sonra, bu rayonda olan rayonun rəhbərliyi, hərbi dəstələr sizi bir komendant kimi qəbul edirdilər. Yani onlar siz komendant kimi. Mən bu Allah'a savaşmamışam, siz mənim komendant kimi təyin edib qəbul edirlər. Mənim hərəkətlərimdən, hörmətli sədir, hörmətli hakimlər, onlar mənim hərəkətlərimi qəbul edirlər. Mən bunlarda ona görə də ehtiyacım da olmayıb, soruşam ki, siz mənim komendant kimi qəbul edirsiniz, yoxsa rəhim qəbul edirsiniz? Siz komendant kimi fəaliyyət göstərməmişsə, bəs o komendant saatlarının müəyyən edilməsi, buraxılış vərəqələrinin tərtib olunması, iclasların keçirilməsi, rayon rəhbərliyinin də bir dərəcə edilmişsində. Ay, hörmətli dövlət iddiamçısı, mən deyirəm ki, biz getmişdik orada Şuşada vəziyyəti adam qaldırmağa. Ayaz Müfəllimovun fərmanı olsaydı da, olmasaydı da, biz ağzımız kəsər, imkanımız olan tədbirləri görüb rayonda vəziyyəti normallaşdırmaq istəyir. Ona görə də mən keçən dəfə də dedim ki, işçi həddindən artıq çox olur, işçinin qarşısını aldıq. İnşallah yarın Şuşalar da gələcək, görəcək. Postlar yox idi, postların müəyyənləti, heç bir könüllü dəstək kazarma şəraitində yaşamırdı, kazarma şəraiti yarattı. Əgər bunlar görülən işlər üçün, yəni sizi qanun eləmirsə, mən bu qədər görmüşüm.
və mən özümü heç vaxt orada komendant olduğum, məni komendant kimi tanıyırsam, heç kimi sual verməyəcəm. Çünki ümumiyyətlə heç mənim maraqlandıracaq. Mən deyirəm ki, yəni o elan olandan sonra, o dəstələr, o şəxslər, rayonun rəhbərliyi sizi komendant kimi qəbul edirlər, yoxsa yox? Mən də deyirəm, onlar məni rəhbər qəbul edirlər. Komendant səlahiyyəti verəndən sonra prezidentin xüsusi sərəncamı da gəlməlidir. Olmalı ki, icra başçı bir ara bazı seçməliyidir, funksiyasını saxlamalıyıq. Düzdürmü? Saxlamayın. Bütün rayonun bütün strukturlar, icrası orada icrası keçirilir, məsələn, şu anda. Bilirsiniz, hürmətli sədir, hürmətli sədir, keçirilir. Bir icrası olan da sizin işlərək edirik. Bəli, işlər üçün deyil, içəri gələndər deyil, vərmi, keçin boşa, hürmətli komendant. Yoxsa... Mənə bilə rəhməli, mələşin, mən harada gördüm, başa keçirilirlər. Bəl, yox. Mən heç nazir olan da baş tutmamışam, yəni rəzir nazir. Xoşlamıram elə şey, çünki bilən ki, onlar əvvəl mən deyilən şeyi, iş bax adamın o əvvəli yeridir. Mən özüm nüfuzumla nəyi harada qazanmışam, sonra da dayanmaq istəyir. Valla elədirlər, təbiyyətim bilər. Ona görə də mən məsələn, başda oturub, cür-cür-cürlüyüb, ortada heç bir olmamanın nə əhəmiyyəti var? Başa çeş, bir də harada oturduğunuzu belə icrasında yeri deməli, harada boş yeri orada oturduq. Bax, inanın. Və sizin müraciətdə olanlar... Müraciət olun, mənə deyilər. Mənə deyilər. Hadi isimlər, rəyin vəziyyət, neyə, fatur soruyla götürər, bu arxın şərəqəsini azlayaq, fatur. Mənə müraciət olanda kimə ki dəstmişdə olan mənə rəhib məlum deyil. Kimə ki deyil dəstməmişdə məni sonradan tanıdı, sonra da mənə rəhib deyil. Həmin ki, 80-80-dən də bizim diyaloğumuzda müraciət olunur. Ən çox hansı xoşunuza gəlir? Mənə heç kim cənab tanıdı. Ən çox hansı xoşunuza gəlir? Yoxsa məlum? Çünki mənim peşim odur. Düzdür, bizim əslində gedin bəyə çıxır, şükür Allah'ın bu bəy kimi özünüzü aparaq bilirik. Amma sadəcə o bəyə müəllim deyil. Dünyada çünki bəyə adam eləyib, o bəyə çıxanda müəllim. Rüşvət içində qoyan müəllimin söhbət ki, müəllimliyin ürləkliyini, gözəlliyini anlayacaq ki, yəni doğrudan da gözəlləşir. Amma indi o, hələ sağlıqlar biri müəllim, bir yer satdırırlar, bir yer pomidor satdırırlar, birində ələ sağlıqlar, o müəllimin mənəviyyatı öldüyü üçün də cəmdir. Klasiklərin gözəli söz var, bir xalqın, millətin, hakimi, həkimi, müəllimi, rüşvət alsa millət millət ola bilməz. Biz də hələ görə gücünə düşmüşük. Ona görə də mən 3-4 dövlət hörmətli, dövlət qarşısında deyirəm hörmətli, o mənə deyil qazdır. Mən dövlət edəndən çəkir, indi bir demokratik dövlətdir, mənim o səhvindiyinin vaxtı, bir də həm qaq söhbəti gedirdi. Mənə biraz ətləyəndə cənab qaziyyətdi. Çünki indi belə də var, düzdür. Dövlət başlığı cənablar sözündən xoşu gəlir, çünki müraciət olması var. Siz mənə qaziyyət deyəndə, mənə belə bizi çox... Əvvələ mən sizin yaşına döyəm, ikinci də ki, siz onu belə bir başa çıxmaq deməyə haqqınız yoxdur. Hüquq alın. Mən üzrəm, əsin necədir? Əvvələ mən belə biləm ki, familiya ilə şəxsə müraciət eləmək bir elə, siz deyilən qulaq aslında... Ya, Allah qarını yoldaş qaziyyətdir. Ya, vətəndaş qaziyyətdir. Müraciət formalarını yaxşı başa düşürüz. Və indi də bizə yoldaşın dərdən saldırlar, olmaz. Hörmətli də siz tərəfdə mal lazımdır. Amma cənab bu, hörmətli də deyilər, hörmətsiz də. Caniyə də deyilər, vəzifəsəndəki kampanyası var, gəlmədir. Mən siz istəyirəm, mən məhkəmə qərar qabiliyəm, ona istinad edib, öfkümü söyləyərəm. Ancaq nə qədər ki, bahçıq məhkəmə prosesidir, və mənim bu müraciətimə öz etirazım bildirir. Mən də onunla bağlı sizə bir aydınlıq gətirib. Əgər mən düz eləməmişəm, səhv üzr istəyərəm, əgər düz olarsa elə öz fikrimdə də qalaram. Mən öz aləmimdə belədir ki, şəxsə familiyasından müraciət eləmək onun üçün təhqir kimi qəbul olmamalı. Yox, mən sizin mənə nə təhqir edəcəksiniz? Özünüzdə deyirsiniz ki, mən sizə, mən elə bilirəm ki, həm qanunun tələbinə uyğun, həm də belə bir etik normalara uyğun müraciət edirəm. Siz deyən müraciət edirəm və həm Qaziyev deyən müraciət edirəm və yaxud da Qaziyev deyən müraciət edirəm. Səbəbəsə, mən bu üç müraciətin hər üçündən istifadə eləmişəm. İndi siz əgər bunu qəbul etmirsinizsə, özünüz bilərsiniz. Onda mən öyle bilirəm ki, mən burada bir təhqir görmürəm. Hörmətli, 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 hörmətli,
Siz ki, yox, mən orada qaldım. Ümumiyyətlə, o buraxış vərəqələrində bir şey qeyd olunurdu o vətəndaşlara, o dincə əhaliyə, yəni hər bir şeylər, vərəqələr paylanırlar, buraxış vərəqələri. Bəli. Orada nə qeyd olunur? Buraxış vərəqələri, biz o vaxt zəng elədik ki, bizə buraxış vərəqəsində heç cavab belə olmadı. Rəhmətli indi öldü, bunda prezidentin köməkçisi idi, ki, uşaq sonradan müqəddətdə işləmək üçün, kabiliyyası yadından üçün qalmadı. Hə? Zərbəli idi, ki, uşaq müəllə, ki, uşaq idi. Ona dönəcək şey, dedi, bir işin əhəm müəllə, bu da idiyəsini tanın. Və biz müdafiə şurasında olanda, orada iki dənə bir buraxılış vərəqəsi hazırlatmışdır. Özümüzün, deyilə bir ki, bunu vəsiqə əvəz edən, biri qırmızı rəngdir, biri yaşıl rəngdir. Və həmin qırmızı rənglərini verildiyi saat 7-dən sonra, 8-dən sonra çalışır, Samindan sağlıqı buraya verildi, yəni Qadarvan sağlıqı buraya verildi. Bu harbaş Şuşada. Bəli, Şuşada. Həmin onların olmaqları da orada qalmışdır. İlham dedi ki, bax, bu bundan ötürdü, bu bundan ötürdü. Orada yazılan kırmızını o adamlar ki, Qadağan saatinden sonra bayra çıkanlarında, onlar silahsız kırmızı var. Ama yaşı rəhli olanlar, silahla hərəkət eləmək ixtiyarı olanlara gecə var. Gecə var, bəli ki, o dedi, nəzarətliydi, yoxluydu və belə. Yəni, bunların hamısı özümüzün gücünə, öz təşəbbüsündən hazırlanan şeylər. Nə yazılmış orada? Orada yazılır ki, Ləngəz, Ləngəz, Ləngəz sağında, Səbərin sağlar ilə gömülədə. Deməli, Qadağan sağlı hüdiyə bildikdən sonra hərəkət etmək ixtiyarı var, silah gəldirmək ixtiyarı var. Olmadı varlığında. O da imza edir siz. Mən də imza edirdim, bəzən o ki, nə deyil? Milis rəisi. Vahid Bayramov. Bəli. İndi siz nə kim ola imza atırdınız? Rəhim Qazıyev. Yox, oxu vəzifəniz ki... Mən vəzifətdim ki, göndərmədilər o qulağınızı. Bizdə o hazır şey var ki, orada yazdırdım, mən də komendant yazmamışam. Yazdırdım, Rəhim Qazıyev. Və imza atırdım. İndi bu sizin bir sabit döyüşü kimi. 109 nəfərin içərisində olan bir şəxs bir səlahiyyəti zadiyyədi. Valla, mən onu bilmirəm, özümün özündə səlahiyyət təyinləmişdim. Və mənim də səlahiyyətlər o komendant sahibi qadrlandı. Yəni, başlayışda komendant sözü yoxdur. Yoxdur. Bilirsiniz, bizim heç imkanımız yoxdur. Bəlkə də mən istəyərdim ki, yazılsın. Amma yoxdur, bizim nə məhbəmiz yoxdur. Nə çap imkanıdır, belə onu bizə yaşı təyin edən təşkilat göndərməmişdir. Və biz də öz gücümüzlə, hətta əvvəldə biz ayımdan çox 14-cü kursa başlamışdıq ki, hələ fərman verilməmişdir. Bunu eləyirdik ki, mən orada qayda qanunun əcməsinin qarşısını alırım. Hər tərəfdən təxribat olur. Siz görürsünüz ki? Sizə deyim, deməli bir Hollandiyadan gələn jurnalist qismində bir gəldi. İnanın Allaha, onun adı familiyası mənim dəftərində yazdım, dəyəmdir. Üç dəfə biz tutduq, onun beyni Şuşadakı QQB-nin şöbəsinə o, yola saldı. Bakıya, ki, bundan maraqlan kimdi. Üç günə Türkiyə üzrünə qeybul, rəsmi dövlət orqanları böyüdü, neyini verir? Və ancaq orada yenə deyirəm, köylədə o ki, sizə ki, formal indon qulağında tutmuşsunuz, yaxşı eləmişsiniz. Amma mən də zaman deyirəm ki, məndən sonra olan komendantlar neyini? Mən bunlar eləmişdim. Rəhim Qazıyev kimi və siz də deyirsiniz, komendant kimi. İndi ki, biz orada, mən eləmişəm orada deməli. Mən gedəndə Şuşada postlar yoxdur. Dairətlər vardı, aşağı zatraqdan, yəni Tarsefi, 40 milləkən, Azazlar deyilər, bu Şuşadan ki, Dasın istiqamətində çıxırsan, bu istiqamətlərdə, bunları dairə postlara çıxırlar. Bir nəfər də olsun, gələndə, yəni ki, siz bunu sual verib, əmin olacaqsınız ki, tam öbür Qazarla şəraitində yaşanır. Qazarmalar, əvvələ şəraitdə bunlaşdırmamışdır. İstəsəbəsiniz ki, soğuk olan yerdə, öncə qış ayı, mən bilirsin, mən elə bilirəm ki, bu ifadədə bu faktları demişdir, deyil mi? Deməli, qısa deyək, siz olaraq, onlar qayda qanun yaratdınız, insan yaratdınız, postlar təşkil edədiniz, Qazarvan düzəltdiniz, sonra... Daimi, deməli, postlarda nəzarət təşkil olunduğu, daimi... Hansı qaydasını? Komendant sağdır, buraxılış vərəqələri.
Qazı və hamısını komendant kimisi qaynasını qoyurdu. Rəhim komendant və Rəhim Qazi. Rəhim Qazi kimi, sonradan da indi komendant və Rəhim Qazi kimi, Rəhim Qazi və komendant kimi. Yaxşı. Qabazalar Rəhim Qazi və komendant kimi. O göstərdiniz iclaslarda ki, iştirak edir, rayon rəhbərinin iştirakı ilə, digər silahlı dəstələrin, komandirlərin iştirakı ilə. Orada o digər silahlı dəstələrin də sıravi üzvləri sizin kimi həmin iclaslarda iştirak edirdilər? Xeyr. Kim dəvət olunur, iştirak olunur, kim dəvət olunur, iştirak olunur. Yəni, deyirəm, o sıravi heyətdən, o aktivin rəhbərinin sizin iclasından, komandirlərin keçən iclaslarda sizdən başqa sıravi döyüşçü iştirak edən var idi? Öyle deyirəm de olanlar da olur, olmayanlar. Eğer varsa belki bir işin alın hamlesi deyir. Adresi de bir olur, bilir ki. Aydın. Siz keçen mərkəmə iclasında aynı işinizde ifadənizi göstərdiniz ki, 18 fevral 92. tarixdə mən prezidentin məlum fərmanını televizyonda eşidəndən sonra mən rəsmi olaraq komendant kimi fəaliyyətə başladım. O ifadənizdə. Bəli, düzdür. Aynı işinizdə mi o dediniz? Bəli. İndi bugün necə, mənim bu sualıma cavab olaraq yenə həmin faktı təhsil edirsiniz. Mən də rəsmi olaraq, komendant kimi gördüyüm işləri sizə deyirəm, siz də deyirsiniz ki, onu keçən dövə demirsiniz, bu dəfə demirsiniz, mən nə deyim? Yox, mən deməz, bax, sualım sizə konkret belədir. Siz bugün mənim sualıma cavab olaraq təhsil edirsinizmi ki, siz 18 fevral 92. tarixdən sonra rəsmi komendant kimi fəaliyyətə başlamışsınız? Mənim komendant kimi fəaliyyətə başlamışsınız. Onu da biz bir sual cavab edin, nəyə lazım? Öyle siz konkret sualınızı verirdiniz. Mən vermişdim. Mən sualı vermişdim. Buyurun. Siz çox uzaqdan başladınız. Çox kolay yollar kimi yani. Sizlere konkret sual verirdiniz. Siz nə vaxta kimi komendant və məsul şəxs kimi orada fəaliyyət göstərdiniz? Yəni 18 fevral məlum oldu. Ayın, deməli, 4 vaxtda mən sessiyə getmişəm. Ondan sonra 11 günü gəlib Şuşada olmuşam. Hansı birindən 15-ci akşama çıxmışam. Mart 92-də? Bəli. 4-dən 11-i Marta 5. Deməli, yox, 4-dən başlıq olmuşam. 4-dən Marta 9-da Bakıdan çıxmışam. 11-də Marta. 11-i Marta. Şuşada olmuşam. Şuşada. 15-i Marta. 4-dən 5-i 6-i 7-i 8-i 9-u 11-i. 4-ü, 10-ü, 10-ı adək. Bir həftə çək olmamışam. Yol getməyim, gəlməyim və qapıqlarımızda dolmuşam. Ondan sonra 11-dən də 15-i axıq. 4-ü, 11-dən də olmuşsun, sonra yine şüya qaydasınız. 11-dən də 15-i axşam da görüşüb, lazım tapşırlar verib, keçək yola çıxmışam. 15-i. 16-sına keçək. 16-sına gələb, haradasın, cümlədən sonra 4-dən, 5-dən Bakıya çıxmışam. Siz dördündə Bakıda sessiyada iştirak edənlər üçün gələndə kimdənsə icazə aldınız, kiməsə müraciət elədiniz, kimsə sizin gəlməyinizə Bakıya belə icazə verdi mi? Məni sessiyada çağırdım, mən deputat aldım. Mən deputat çıxdım, mən başa düşürəm, kimdən icazə almalıydım, məni zəng edirdim. Mən siz konkret tələb edirəm, siz dördündə Bakıya gəlmək üçün. Mən ayın dördündə mənə zəng oldu Azərbaycan ki, siz sessiyada dəvət olunuz, ayın beşində sessiyada. Bunu kim dedi sizə? Katiplik sesiyonu, ağızlar edin, katiplik. Yəni, katiplik şəxsi. Bəs, baxır, sizin işlə ifadələrinizdə var ki, o gün məhkəmədə də sizə göstərdik həmin ifadələrini ki, ayın dövr, mən eşitdim ki, televizyonda ki, sesiya olacaq, mən də bir deputat kimi sesiyada iştirak edəməyək üçün və orada olan vəziyyəti orada deputatlara çatdırmaq üçün Bakıya gəldim. Yox, indi onlar mən demirəm ki, mən indi onu... Mən dediyim ki, təhcə, ustacın ifadəm çox yaxşı yadırdım, təhcə sesiyada iştirak edəməkdən budur. Yox, həm də o rayonda olan vəziyyətli deputatlara aydınlaşdırmaq rəsmi məlumat verir və də imkan daxilində silah sürsat əldə edib təzədən sürəcə. Mən bir deputat kimi Bakıya Avrəsəvi sesiyasına gələrkən Allah. Rayon rəhbəri, yəni o məni çağıran, məni məndən yuxarı instansiya çağırır. Mən bunda kimdən icazə almalıyam? Mən də şəxsə almaq, heç kəs
gedir, sonra Səbri Səbri də gedir. Müdafiə Naziri. Müdafiə Naziri, deyil siz ayın 4-də özünüz də dediniz ifadənizdə ki, oradakı o vəziyyət çox gərgin idi. O göstərir insansızlığı və əlaqədar da bir də bunların hansı sıralamağa ehtiyac yoxdur. Belə bir vəziyyətdə siz Bakıya gələndə, yəni o həmin gördüyünüz ağır vəziyyəti qoyub Bakıya gələndə, yerinizdə kimi təyin edirsiniz? Mən komendant çəkdiyi üçün çəkdim. Mən komendant vəzifəsi kimi o 4-də müvəqqətin üzrələrindən də şəhər polis idarəsində istəyir. Vahid Bayram. Bəs onunla bərabər sizə eyni zamanda mən bu əqqə edəyəm ki, əmr vardır, Ali Baş Komandanın əmri 10 fevral 92-ci tarixi ki, sizin məsul şəxs təyin olunmağınız barədə və bayaq dediyim kimi xüsusi təyinatlı dəstədən başqa Şuşada olan bütün silahlı dəstələrin sizin tabiəçiliyinizə verilməsi barədə. Bəs o vəzifəni kimi həval edib gəldiniz, o silahlı dəstələri kimi tapışırıb gəldiniz? Mən sizə deyirəm, ondan mən xəbər verilmirdi, siz deyirsiniz ki, onu kimi tapışırıb? Yox, olmasa da deyirsə, haqqı olar sizə bir Rəhəm Qaziyev kimi hörmət edib sizin tabi olurlar. Elə deyirəm, o siz dediyiniz ki, adamlar, həmin ki, o hər dəstələrin öz başçısı var. O dəstələr öz dəstələrinə, öz başçısı öz dəstələrinə rəhbər eləməklə davam edənlər. O ki, var ümumi problemlər, siz çox yaxşı bilirsiniz ki, rayon yerində milis rəisinin, o vaxt polisləri olmamışdı, milis rəisinin imkanları da özdə orada gəlirlər, məsələn, mənim yanıma gəlirlər o vaxt. Ərzaq üçün, xaltar üçün, ondan qabaq ki, beş əli cəmiyyəti yandırılmışdı, beş əli cəmiyyəti cəmiyyəti gəlirilmişdi, şüşəyə. Bax, bunların hamısının həmin atıcəsi var. Və o da ki, mən deyim ki, mənim vəqqatı olmayan müddətdə, o, orada, onlar orada Bəs siz nə vaxt o vəzifənizi həm Vahid Bayramova, həm də Elçin Məhmədova tapışırmışsınız? Mən Elçin vəzifəni tapışırmamışam. Ona görə də siz bu sərt istintaqın nəticəsində mənə soruşursunuz. Mən 15-ci gedəndə mən prezident çağırdı, Avrupa Sovetinin sədri, prezident icra edir, prezident əsəcəri, mən də çağırdı. Onda yığdım, hərbi hissələrci şey. Kimi yalnız? Mars 15 Mart. Kimi yalnız? Bəli. Kimi çağırdınız deyirsiniz? O köhnü dəstələrin də komandirləri və elçini də. Həmin orada həm də elçinin qaracaq rəisinin milli qəhrəman generallar olan Röşən Əkbərov var. Bunlar gedib hərbi əməliyyatları seçiləcək, hərbi nizam-nizam məsələsində bir vaxtda elçinin rəhbəri var. Və komandant üçün mənim əvvəlim Mən hələ ki, gedirəm başlayıb, nəticələrini bilmirəm. Mənə kimi, vaxt bayraq. Ondan sonra da, üsulundan da dedim ki, Düzdür, hər şəhət iş materiallarından görünür ki, siz bunu etmişsiniz. 4 Mart'da. Siz de deyirsiniz ki, mən bunu etmişəm. 14 Mart'da da. Hey, bir gün sonra ekran yazdım. Tamam, bir de sen. Bir de sizin kişinin haberiniz yok. Təsdiq olunur ki, bu adam 4-7 mobil qaydı. Yox, mən elə olaraq hələ orada faktları gətirəcəm mən. Mən Kəlbəqar 4-ü gedəndə müşavirə seçilməmişim. Mən elçin, mən nə gördüm, yazdım 7-si. Və başqalarını başqa üzrə yazdım. Bunun zamanında açılacaq. Amma sübə indi o məsələ ağaçları olur mən. Gəlib biraz konkret danışaq. Mən də siz gedirsiniz Bakıya seçdiyəm. Bəli. Hansı qaydada Hər gün, bilirsiniz, Ömətli
Səhərdə böyle mərkəz qarşıdır. Hər gün böyle məhbələr, qarın adamlar gəlir ki, iyi bu gündəki bu meşəri cəmsindən gəlir ki, çıxan adamlar lazımdır ki, əzizləri ölmüşdür, əhəmiyyəcədə şəhid olan, cümə axşamları onlara hüquqlarını verməkdən iyi göndərilər ki, bunu təmin edəmək. Mən də gördüm, sən də səhəmiş təmin edəmək. Bəlkə Həsən oldu, o da dillər əhəmiyyəcədə şəhidindir. Bancı müdürlüyü, ondan sonra unut barbanlar oldu. Sonra Türmənin rəisi Aydın Abbas oldu. Bunlar yəni rayonun hörmətləri, tanınan adamların köməkləri rayonda ümumi siyasi vəziyyətli gəlir, sosial problemlərin həll edilməkdir. Aydın Əliyev Həqiqələr, doğrudur da siz, dediniz Mahir Həmədəki, Mahir Həmədəki, Mülyan Bakıya, mən bildirim orada familiyla təhbədək. Belə oldular. Valla, yanında çıxı var, onu deyəm, yəni bu herif məhsus var. Ama şahit değil, şahit değil. Sikani değil, örmədi var. Deyib, dördüncə məncələndə, dərdədə şahit. Bu, deyib, etmişəm. Fiyatda etmişəm, çağırmamışam, tapışıram, görmüşəm. Bu vəzifə ilə tapışıranda yarıcılığın cavabı yoktu, da? Dördüncə məncələndə yok, onu yok. Yok, biz deyib, mən deyiləm ki, siz, yəni deyirsiniz ki, mən olsun bəyatlı dedim ki, siz öz ifadənizi də göstərdiniz ki, İstintaq sizə iddiam verir ki, siz ayın dördündə gedib bir daha geri qayıtmamısınız. Amma deyiniz, mənim şahidlərim var, təsdiq edəcək ki, təsdiq edəcək ki, mən 11-də Şuşada olmuşam, 15-nə qədər. Nə deyirəm? Mən də deyirəm sizə ki, iş materiallarına görünür ki, siz ayın dördündə getmişsiniz, bir daha qayıtmamısınız. Amma siz deyirsiniz ki, yox, 9-u çıxmışam, 11-i olmuşam Şuşada. İndi mən də sizə onu ifadələrində, siz də müdafiəçiniz də deyirsiniz ki, mənim iş materiallarından xəbərim yoxdur. Bir əcəb deyirsinizdir, ola bilər. Amma iş materiallarında, iddiam haqqında və bugünkü gündə qüvvədən alın hökmdən görünür ki, və belə qəbul olunur ki, siz ayın dördü gedib bir daha geri qayıtmamışsınız. Var iş materiallarında bu. Yəni, qayıdım sizə yox. Mən ona demədim ki, mən demədim ki, qayıdım, qayıdım. Onu özündən soruşuram mən deyək. Siz mənə böyle gözümdən yoxdur. Özüm, mən də sizə onun üçün deyək ki, əgər istintaqın bitkərliyi, nəticəyilə, təqsirnamənin çıxartdığı fikirlə və Ənvər Seyidovun çıxartdığı hökmdən mən razı olsaydım təzələrdim. Mən onu deyək, mən də sizə. Mən də deyirəm ki, mən o istintaq materialları son dərəcə qərəzli təhrif oldu. Haqlar inkar olunur. Bunu araşdırılmalıyıq da. Və mən də deyirəm ki, mən 11-də özlə içində bir qaz siqaret çəkdim. Bir də var ki, şükürlə xarifədə olmayan 3 dənə tank, 5 kamaz maşın, bir qazaq 944 döyüşçü ilə Şuşə qayıtmışam. Aynen, deməli, mən 4-dünün dəqiqini 9-u çıxmışam Bakıda, 11-i, 11-i Şuşada olmuşam. Gəlməyimlə bərabər 3 tam, 3 T-72 tam, 4 döyüşçü. Mənə bir dəndə hamızın yaydığı xatirində qalır. 94-dür də bilirəlik ki, o televizyonda tez-tez cəmatın içində danışırdı. Bir nəfər saxtalı oğlana deyir ki, sənə kapitan verir. Tankistdir, Xəqani. Bax, həmin Xəqani də mənlə girdi, bu haqda olursa. İndi mən sizə bir şey deyim, böyle bu danışın lazım olsun, məkiniyyət üçün. Mən onu demək istəyirəm ki, mən bu sualları verəndə nə sizdə, nə sizin müdafiəsinizdə belə bir düzdən qıcıqlandırıcı bir əhval-ruhə yaratmasın. Yəni siz deyirsiniz belədir və siz demiş, günlə də bu işə baxır ona görə ki, siz deyirsiniz ki, yəni iş materiallarından, istihamla, hökmlə düzgün məhkum olunmamısın deyirsiniz, nedir? İndi burada olanları mən atıb bir kənara, gün deyəmirəm ki, Rəhim Qazim bu dedikləri hamısı həqiqətdir. İndi sizin dediyinizlə, burada olanların fərqi ortaya çıxmalıdır, deyil mi? Ondan sonra həqiqət aşağı olmalıdır. Şimdi ona görə mən bu işin içərisində olan materiallarla bağlı sizə sual verəm də, elə bilməyin ki, mən bunu bir dəqiqədə qəbul etmək ki, burada qalır. Və ona görə bu yəni sizdə bir qoyur adı bir... Mən yaxşı, siz mənim, sizinlə hakim döyüzdür, mənim vəkilim döyüzdür. Bəli, sözüm bu çox gözəldir. Mən onu yaxşı başa düşürüm. Mən bunu... Mən də sizə deyirəm ki, cənab, mən o istintaqın gəldiyi nəticə, səhv qərəzi nəticəyə müqabilində deyirəm ki, mən dördündə gedib qayıtmışam. Və o birində özdəki qayıb bir bakı sakit gedəm, sakit gedəm. Şuşanın həmin günə qədər tarixində olmayan 3 dənə, biri 46 tonlu tankla gəlmişəm.
Bunu gizlətmək mümkün olacaqdır. Mən də deyəcəm ki, o istintak gəlinədir, mənə qədər, yəni ayın 4-ünə qədər, uşağa 11-ünə qədər tanış olun. Bildim, mən sizə belə bir sual edirəm da. Deyirsiniz ki, ayın 4-ündə gedənlər həm sessiyada iştirak edənlər üçün, həm də ki, o ağır vəziyyətdə çatdırmaq üçün. Bax, belə bir anda, yəni siz də həqiqətən də o vaxt şurada vəziyyətin ağır olduğu üçün və sizə o nüfuzunuzu nəzərə alaraq, təbii ki, o vaxtı rəhbərini sizə aparıb, orada komendant təyin edib. Özünün xəbəriniz olmadan. Yox, ben yine sizin söylediğim mesela görüşünü ben razı değilim. Rehberliği ölçü hakkında fikirleşmedi. Kuş hakkında fikirleşmedi. Ben oraya çönülü ki faaliyete başlayandan sonra, faaliyete başlayandan sonra bu karara gelirdi ki bunu eleyim. Ne benim onunla haberim olur, ne ben onunla xayiş edemişim, ne ben onun... Aydındır, ben siz komendant təyin olundunuz. Siz bak, biz ne sizin o kızıklandığınızın məqam burada gəlir. Siz dövlət aparırsan, o xeyr, mən özüm gedmişəm, qeyrətli oğulları da yığıb gedmişəm. Bu səlahiyyət sizə prezident verir, Bu səlahiyyət sizə prezident verir, daxil. Çünki o sualın yerə böyük əhəmiyyəti yoxdur, mənada gəlir. Mən razıyam. Bu baxdılar başdan gördülər ki, Şuşada bir dənə bu işdəki bir adam olsa, o da misal, ola bilədə var, öz əyalından körlük edib, vuruşmağa hazır olan dəhər vəzir var. Ola bilərdim ki, sizdən soruşmadan görür bir bir başa, çünki ora komendant ərkəsindir. Mən sizə deyim, görbətli səbir, mən sizə deyim... O sağda şəxsə biz mənə görmürük, yəni siz dəyin yox, siz görmürsünüz, mən siz çox bilirəm, çox bilirəm, çox bilirəm, amma söhbət onlar ki, mənim damcanım öldürən göndərdilər, məni öldürən mənim. Ondan sonra məcbur oldular bunu eləmək. Məni düz 5 dəfə, o pisevda zeylərdə yox, pisevda Suiqəstlərdən yox, real 5 dəfə mənə suiqəst olur. İyulun 29-93-cü ildə həyətində kranatol atlılar üçün öldürüm. Mənim bölmüş qəhrin, milli qəhrəmanı qulağı da canı tutamışdı mənim də sizin ölmədim. Ondan sonra 29-cu mənim vəzifəyə təyin edirlər, onu da çəkdilər. Ondan sonra xayi çıxatlar, vəssalam, bu prinsip haradan gəlir, mən bilirəm. Məni qızıqlandıran bu məsələdir ki, burada deyir ki, siz prosesi yaxşı görürsünüz, Azərbaycan da bilirsiniz. Mənə parvora qoymurlar, mən özüm könüllü, qeyrətli, vicdanlı, namuslu oğlanlarla cübbarda çevirilənlərlə yox, gedib orada vuruşmağa başlayandan sonra. Sürdür, aydın. Onun cavabı bir olmadı. Mənim xəbərim olmadan, mənim razılığım olmadan. Ehtiyacım olmadı. Məsləhətləşilmədən. Bir bir parvon biri məni təyin edir. Mən də həmin şeydir, və yəni o xidmətləri nəzər. Və belə olan halda, sizin dediyiniz kimi o vəziyyət o da gərgin olduğu halda, niyə siz o məsul vəzifəni Vahid Bayramova öz başına tapşırıb Bakıya gəlir? Mətrəb öz başına tapşıracaq. Ona səlahiyyətiniz var edirmi sizin? O, əmin, mən ki, gələn tələbədə Şuşanın işğal təbəsəsi yoxdur. Vəziyyəti gərginliyi öyrə ki, gündə-gündə biz bunu istəyirik. Və Şuşada da müdafəni üzləndirməkdən ötürü Müdafiə Nazirliyinin səlahiyyəti də imkanı, səlahiyyət olsa da maddi imkanları, ideal imkanları yoxdur, təminat getdi. Və mən bu prosesləri də sahmana salmaqdan da imkanın, bacarının qarşısında bir şey görürüm. Mən özü də görürsünüz ki, mən gedib əlboş qayıtmamışam. Kifayət qədər o dövrüsün çox gərəkli olan şeylər gəlmişdir. Bəs mən gəldim, yəni ki, sizin o vəzifəni? Mən kimə tapşırmam? Yox, sizə tapşırmalıyız. Sizin yanınız var mı? Siz polis şöbəsinin, polis şöbəsinin rəisinə müsaadəni verir misiniz? Bəli, mən hesab etdim, mən var idi. Çünki məni bu vəzifəyə, məni şu vəzifəyə dövlət qoyub təyin edirlər. Bu vəzifənin mənə verdiyi səlahiyyətlərin, hüququn, imkanların heç bir var idi, mənə əslamə verilmir. Mən də profesional hədisi döyəm və mən bilirəm ki, bu bir hesab edirmiş ki, bir səlahiyyətlərin. Deyim canım, çünkü ben onu özleyen şahsi şimşim. Sual buydu, cevabı da mənim, aydındır. Şahsi şimşim getmemişim. Aynen canım, şimdi devlet, şu devlet mi sağ? Ben sonra gelemedim, ben bunu tavşırmışım, gelmişim. Burada başka bir şey yok. Ve sonunda, yok, komendantlığı tavşırdınız da Vahid Bayram olan. Evet. Ve hərbi hissələr kimi tavşırdınız? Hərbi hissələr. Dəstələri. Dəstələrin hər əsənin öz komandiri bu. Dediniz mi ki, hər yerin özü sərbəst, öz kimi? Hər komandiri gözlədilər. Siz bunu onlara həval edəndiniz mi? Onlar özləri, özləri, o əvvəldən bu dəstənin komandirləri idilər.
Var da, tamam dedi. Mən gedəndə təzərlədi mənim ki, Əhməd, sənin adın Əhməddir, mən bəs sənin adın Əhməd necə qorxu təzə təşkil mənim adım? Yaxşı, siz nə vaxt bu hərbi hissələri, hərbi hissələri, o dəstələrin komandələrin Elçin Mahmudova tabi etdiniz. Yəni onu Sərəncanla gördünüz. 15-də. 15-də. O da bilirsiniz, Sərəncan, Sərəncana verildi, onun mənim